Qozbel qoca. Növbəti gün gözlənilmədən istintak üçün xoş xəbərlə açıldı. Kapitan Əzimov əlində portfel otağından çıxmaq istəyərkən birdən telefonu zəng çaldı. O ayaq saxlayıb telefonu cibindən çıxartdı. Lakin zəng səsi onun telefonundan gəlmirdi. Və birdən yadına düşdü ki, axı onun telefon zəngi bu cür deyil. Amma bu zəng deyilmir, alçaqdan elə hey çalır. Və bu telefon zəngi ona heç tanış deyil. Sanki bu zəngi ilk dəfə idi eşidirdi. O birdən anladı. Və tez masasına yaxınlaşıb siyirməyini çəkdi və telefonu oradan götürdü. Bir anda həyəcanlandı. Zəng çalan həmin telefon idi. Zakirin Suada üçün aldığı və gizli əlaqə saxladıqları telefon. Amma ekranda heç bir nömrə görsənmirdi. Deyəsən, bugün buz yerindən tərpənəcəkdi. Əzimov düyməni basıb səsini çıxarmadı. Zakir isə ondan daha çox həyəcanlı görsənir. Günahkarlıqla dolu səsi çox astadan gəlirdi. Salam Suada. Əzimov susurdu. Zakir isə son günlər axtarmadığına görə Suadanın incidiyini zənn edib, bu incikliyi aradan qaldırmaq istəyirdi. Bilirsən, fikirləşdiyin kimi deyil. Mən son günlər heç cür əlaqə saxlaya bilmirdim. Başım çox qarışıq idi. Görüşəndə hər şeyi izah edərəm. Özü də daha gizli deyil, açıq görüşəcəyik. Daha kimsədən çəkinmək yox. Elə günü sabah qardaşımla birlikdə sizə elçi gələrik. Mən artıq burada, rayondayam. Elə indi gəldim. Gələn kimi də səni yıxdım. Əzimov yalnız indi sakitcə dindi. Salam Zakir. Telefonun o başından gələn kişi səsi Zakiri çaşdırdı. O özündən asılı olmayaraq telefonu qulağından ayırıb baxdı və onu yenə qulağına apardı. Alo, kimdir danışan? Mən deyəsən səhv yığmışam, üzürlü say. Əzimov onun sözünü yarımçıq qoydu. Yox, səhv yığmamsan. Sadəcə bu telefon hələlik Suadada deyil, bizdədir. Danışan kimdir? Axslava rayon prokurorluğunun müstəntiqi kapitan Əzimov. Sizdən bir xahiş. Suadaya elçi getməzdən əvvəl bir bizə baş çəkin. Arxanızca polis maşını gəlməmiş, lütfən, özünüz bu saat gəlin. Zakirin səsi bir müddət kəsilib, handan-hana eşidildi. Məsələnin nə olduğunu bilmək olar? Yoxsa Suadanın o işdə bir günahı mı ortaya çıxdı? Ona görə telefonu sizdədir. Əzimov səbrini zorla bastı. Zəhmət olmasa sizə deyiləni edin. Burada hər şeyi biləcəksiniz. Əks halda, mənim sizdən gizlənməyə bir səbəbim yoxdur. Zəhmət edib arxamca maşını da göndərməyin. İndi özüm gəlirəm. Bir saat sonra o polkovnik Ocağovun otağında idi. Prokuror və kapitan Əzimov da onunla masada üz-üzə oturmuşdular. Zakir orta boylu. Başının qabaq və orta hissəsi dazlaşmış. Qalın qaşları vardı. Uzun burnu və nisbətən yekə qulaqları da simasındakı bu hissələr kimi üzünü heç də gözəl etmirdi. Lakin bədən quruluşu həqiqətən bir keçmiş idmançını xatırladırdı. Şişman qarnı yox, sərt dərili əlləri vardı. Zakir geç tapılsa da, kapitan Əzimov onun barəsində artıq bir xeyli məlumat yığmışdı. O, ali təhsil almamış. Hələ uşaq vaxtlarından boks idman növü ilə məşğul olmuş. Hətta respublika səviyyəli yarışlarda da iştirak etmişdi. Ən yüksək yerləri tuta bilməsə də, o zaman göstərdiyi nəticələr pis sayıla bilməzdi. Əskərlikdən sonra isə bir neçə il Bakıda fəhlə işləmiş və sonralar rayondan qayıdaraq evlənmişdi. Ailəsini bir xeyli müddət təsərrüfatla məşğul olaraq saxlamışdı. Son 10 ilə yaxın bir müddətdə isə bu ağır işi də atıb sələmçiliklə məşğul olmuş, daha asan yol ilə pul qazanmağa çalışmışdı. Tək oğlunu evləndirib özündən ayırmış. Arvadı isə bir il əvvəl haqqın dərgahına qovuşmuşdu. Kapitan Əzimov ortada olmadığı bu günlər ərzində onun barəsində daha bir neçə maraqlı məlumat öyrənib polkovnikə məruzə etmişdi. Lakin İlyas hələ danışmır, ona heç bir sual vermirdi. Zakir daxilən çox həyəcanlı olsa da, özünü təmkinlə aparırdı. O otağa girərkən başından götürdüyü köpkasını əlində tutmuş. O da fikirləşərək indi ondan nələrin soruşulacağını təxmin etmək istəyirdi. Nəhayət İlyas ortalığa çökmüş sükutu pozdu. Ümid edirəm, bura hansı işlə əlaqəli çağrıldığının fərqindəsən, Zakir. Zakir başını aşağı tikmişdi. O az əvvəl müstəndiqlə danışandan sonra qapının ağzındakı şkafda ayaqqablarının olmadığını görüb oğluna zəng vurmuş və onu evə çağıraraq ayaqqablardan harda olması barədə bir xəbəri varmı deyə ondan soruşmuşdu. Evinin açarı oğlunda da var idi və oğlu da ekspertlərin bir neçə gün əvvəl kapitan Əzimovun rəhbərliyi ilə evlərində işləmələr barəsində ona demişdi. Bilirəm, cənab polkovnik. Oğlum hər şeyi mənə söylədi. Demək, onların qətlində məndən də şübhələnirsiniz? İlyas onun sualını cavabsız qoydu. Polkovnik çox təmkinlə danışırdı.
Sən mənim rütbəmi hardan bilirsən? Axı mənim əynimdə uniforma yoxdur. Zakir başını qaldırıb İlyasa baxdı. Onların qətli və bu işin Bakıdan gələn bir polkovnikin rəhbərliyi ilə araşdırılması xəbəri artıq hər yanda gəzir. Bu otaqda da siz başda oturduğunuza görə həmin polkovnikin siz olduğunu təxmin etdim. Əgər yanıldımsa, üzr istəyirəm. Onun səsi hələ ki çox rəvan idi. İlyas da hələ ki eyni tonda davam etdi. Haralardaydın? Niyə ortalıqda yox idin? Kimdən qaçırdın? Ya da kimin arxasınca qaçırdın? Zakir udqundu. Belə demək mümkünsə, burada birindən qaçır. Bakıda olduğum fürsətdən istifadə edərək, birinin də arxasınca orada özüm qaçırdım. Suadanın telefonu sizdə olduğuna görə, çox güman, ona hədiyə etdiyim və 5 gün sonra geri istədiyim o brilliant qaşlı üzük barədə də, sələmə pul verdiyim barədə də yəqin bilirsiniz. Bütün məsələ elə həmin üzüydə idi. Rayonumuzda kiçik bir dükan işlədən xanım var. Adı Əfsanə və mənim çoxdankı müştərilərimdəndir. Bir neçə dəfə məndən borç pul götürmüş və vaxtında qaytarmışdı. Amma son dəfə təxminən 1 il 9 ay əvvəl daha çox miqdarda. Mağazasını böyütmək üçün 15 min manat pul istədi. Mən də çox aşağı faizlə bu pulu ona verdim. Amma bu qədər böyük məbləği girovsuz verə bilməzdim. Odur ki, o həmin üzüyünü girov qoydu. İşləri ilk vaxtdan yaxşı gedirdi deyə, hər ay borcundan və hesablanmış faizdən danışdığımız qədər ödəyirdi. Amma son 7-8 ay nəsə işləri düz getmədi. Mağazasını böyütdü, amma İrandan gətirdiyi xeyli ərzaq məhsulu bura geç çatıb 1-2 gün sonra hamısı xarab oldu. Ondan sonra ticarəti çox zəiflədi və o daha borcunu ödəyə bilmədi. Borcunun qaytarılması ilə bağlı bir neçə dəfə aramızda söhbət oldu və sonda o bildirdi ki, artıq müflisləşmək üzrədir və yerdə qalan pulu verə bilməyəcək. Əvəzində üzüyü götürməyimi və aramızdakı məsələnin bağlanmağını istədi. O üzüyün dəyəri aşağı-yuxarı təxminən elə yerdə qalan borc qədər idi. Bir də ki, başqa çarəm yox idi. Biz razılaşdıq və o üzük məndə qaldı. Suada ilə tanış olandan sonra isə o üzüyü sentyabr ayının ikisində, ad günündə ona hədiyə etdim. Amma həmin günün səhəri o arvadın 14 ildə həbsxanda cəza çəkən əri zindandan çıxıb gəldi. İnsanların arasında o qədər xəbis olanları var ki, bir neçə saatin içində bu olanların üstünə onunu da qoyub, Ərini çatdırdılar ki, güya mənim onun arvadı ilə münasibətlərim tək borc məsələsi deyil, daha dərinə gedibmiş. Lakin and içərəm ki, aramızda heç bir elə münasibət olmayıb. Mənə çatdırdılar ki, tez bir zamanda qaçıb getməsəm, gəlib məni öldürəcək. Adam qətl işi üzrə məhkum olmuşdu. Onu cavan vaxtlarından yaxşı tanıyırdım. Dediyini edən biridir. Başına bir şey girdisə, araşdırmaz. Gerisini heç düşünməz. Düzdür, Əlbəyxa gəlsək öhdəsindən asanlıqla gələrdim. Amma silahın qabağında yumruq oynatmaq bir işə yaramaz. O da məni tanıyır və üstümə çox güman yalın əl ilə gəlməzdi. Belələri ilə zarafat keçmir. Ona bu məsələni anlaqlı şəkildə izah edəcək birini tapmalı və yalnız onu həqiqətə inandırandan sonra rayona qayıtmalıydım. Odur ki, həmin gecə ayın üçündə tez tələsik rayondan çıxıb Bakıya getdim. Bilirdim ki, bu da məni xilas etməyəcək. O mənim arxamca hara desən gələcəkdi. Odur ki, Bakıdakı qohumlarımdan birinin evinə deyil. İllər əvvəl oradakı zavodda fəhlə işləyərkən dost olduğum və indiyədək yaxşı münasibət saxladığım adamın evinə getdim. Onun barəsində rayonumuzda kimsə bilmirdi deyə onun evini ən güvənli yer saydım. Məni evdə və rayonda tapmayıb, hər saatdan bir zəng vuracağını da bilirdim. Odur ki, telefonumu bir dəfəlik söndürdüm. Ta ki, bu məsələ çözünən kimi orada qaldım. Nəhayət, dostumun və bəzi tanışlarımın vasitəsilə dilindən anlayacaq özü kimi bir adam tapıb məsələni ona izah etdik. Və həmin adam dünən rayonumuza gəlib onunla görüşdü. Və ortada heç bir sübut və ya sübuta bənzər bir faktın olmadığı halda şayə gəzdirən xəbis insanların böhtanlarına inanmağın əbəs olduğuna onu inandırdı. İlyas burada onun sözünü kəsdi. Sən ayın 6-sında Suadiyə zəng vurub onu görüşə dəvət etmək adı ilə sabahsı, yəni ayın 7-si həmin üzüyü köhnə ferma binasına gətizdirdin. Elədi? Bəli, elədi. Ona demişdin ki, Bu üzüyü sənə satan adamın buna görə evində problemləri yaşanıb və onu mütləq qaytarmaq lazımdır. Düzdür? Hə, ona elə dedim. Amma artıq sən ayın üçündən Bakıdaydın. O üzüyü qaytarmağın lazım olduğunu sənə kim dedi? O arvadın əri səni öldürmək istəyirdi, yoxsa üzüyü qaytarmaq? Dediklərinizin hamısı doğrudur. Mən bizim məsələni həll edəcək. Onunla birlikdə həbsxanada uzun illər cəza çəkən. Və yaxşı münasibətləri olan adamı dostların köməyi ilə Bakıya gedəndən 3 gün sonra, ayın 6-sında tapdım.
Belə bir adamın Bakıda olduğunu da mənə ayın 3-də rayonda olarkən zəng vurub xəbərdarlıq edən dostum demişdi. Və bu məsələni həll etmək üçün yalnız onu tapmağımı tövsiyə etmişdi. Həmin adamı tapıb olanları danışdım. Və o mənə ilk olaraq onu dedi ki, rayona ancaq bir neçə gün sonra gedə biləcək. Və əgər dediklərim düzdürsə, onunla görüşə gedəndə o üzük də onda olmalıdır. Ola bilsin həmin üzüyü nə vaxtsa o adam arvadını almışdı. Lazım olsa qaytaracaq. Və həqiqətən də dükançı arvadla məsələmiz tək alış-verişlə bitirsə, borcun da geri qayıdacaq. Odur ki, həmin gün Suadiyə zəng vurub gəlməsini və gələrkən o üzüyü gətirməsini xahiş etdim. Həmin günü də qardaşıma zəng vurdum və o hava qaralandan sonra gedib üzüyü oradan götürdü və bu məsələni həll etmək üçün bizim rayona gəlmiş o adama verdi. Demək, qardaşım və oğlun ona görə sənin yox olmağından narahat deyildilər? Hə, qardaşım məsələni tam təfsilatı ilə bilirdi. Oğluma isə gedəndə demişdim ki, ola bilsin məni bir müddət zəng çatmasın və buna görə narahatlığa ehtiyac yoxdur. Qısa bir müddət sonra qayıdacağım. Üzüyün dalınca havanın qaranlıq vaxtında getməyin lazım olduğunu qardaşına sən dedin? Yox, mən dedim ki, elə get ki, kimsə görməsin. Səhəri gün zəng vurub bu barədə soruşanda dedi ki, kimsə görməsin deyə qaranlıq düşəndə getdim və üzüyü oradan götürdüm. Bəs o üzük necə oldu? İndi kimdədir? Yiyəsinə qaytardıq. Əvəzində sələm hesablanmadan qalan borcumun bir müddət sonra tam olaraq geri ödəniləcəyinə də söz verdi. Sənə lazım olan adamlara hansı telefonla zəng vururdun? Suadə ilə danışdığım telefonla. Lakin ona xüsusi proqram yükləmişəm. Zəng vuranda nömrə gizlin qalır. Həmin nömrəmi yalnız Suada bilirdi. Yaxşı. Bəs Bakıda olarkən valideyə niyə zəng vurmuşdun? Onunla nə səbəbdən görüşmək istəyirdin? Zakir bayaqdan ilk dəfə ancaq indi biraz düşündü. O anladı ki, ortada olmadığı müddətdə barəsində çox şeylər öyrənilmiş. Burada onun haqqında çox şeylər bilirlər. O günü, həmin gün Tamerlanın özünü öldürməyə cəhd etməsini eşitdim. Həmin gün qardaşımla danışıb rayondakı vəziyyətlə bağlı maraqlanmışdım. Bu xəbəri də mənə o dedi. Validənin Bakıda olduğunu bilmirdim. Dərhal ona zəng vurub bu hadisə haqqında daha ətraflı öyrənmək istədim. Fikirləşdim ki, hadisədən sonra bəlkə Suad ilə görüşüb. Dedi ki, Bakıdayam. Mən də Bakıda olduğumu bildirib görüşməyi və bu barədə ətraflı danışmaq istədim. Suadiyə həmin gün zəng vurmağa ürək etmədim. Onun həmin gün hansı hisslər keçirdiyini təsəvvür edə bilmirdim. Bu olanlar əlbəttə məni həddindən artıq narahat etməyə bilməzdi. Validə isə bəhanə gətirərək mənimlə görüşmək istəmədi. Tamerlanla bağlı olanlardan sonra deyəsən o da mənimlə bütün əlaqələri kəsmək istədi. Nə vecinə? Suadanı mənimlə tanış edəndən sonra pulunu alıb qıraqda durmuşdu. Amma o oğlanın sağ qalmasına çox sevindim. Yəqin həqiqəti bir gün qəbul edib olanlarla barışar və bir də belə iş tutmaz. Bəlkə də xoşbəxtliyini başqa bir tərəfdə tapar. Bəs Suada ilə hələlik gizli danışmaq üçün işlətdiyin telefona Suadanın nömrəsi ilə biz niyə zəng vura bilmirdik? Niyə o telefona zəng çatmırdı? Bir-iki dəfə açıb Suada ilə danışmışdım. Son dəfə başım bərk qarışıqdı. Lazım olanda özüm zəng vuraram deyib, o telefonu da hər ehtimala qarşı sönülü saxlayırdım. Ancaq mənə lazım olanda açıb işlədirdim. Tamerlan hadisəsindən sonra isə ona heç zəng vurmadım. Bu hadisədən sonra onunla ancaq üz-üzə danışmaq istədim. Kimdən qaçdığını bildik. Bəs dalınca qaçdığın kim idi? O niyə borcunu qaytarmırdı? Son aylar elə bir qara zolağa düşdüm. Bir çoxları ilk aylarda ödənişlərini vaxtında edib, sonra pulları olmadığını bildirdilər. Biri müflis oldu, biri dələduz çıxdı. Nə bilim, vəziyyət yaxşı deyildi. Buna da özüm səbəb olmuşdum. Əvvəllər heç kimə çox miqdarda pul vermirdim. Son illərsə nəfsim mənə qalib gəldi. Mən anlamalıydım ki, bu cür faizlərlə verilən böyük məbləğdə olan borcların bir çoxu geri qaytarıla bilməz. Amma nədənsə özümə arxain idim. Elə bir şeytan gözümü bağladı. Faizləri cəhənnəm. Heç verdiyim əsas miqdarları belə qaytarmaqdan bir çoxu min bir bəhanə ilə imtina etdi. Onların arxasınca qaçmaqdan daha yorulmuşam. Amma o adamı Bakıda tapdım və borcumdan müəyyən qədər də olsa ondan qoparda bildim. Bu pulların hamısı sənin idi? Heç bir yerdə işləmirsən. Sənə bu qədər pul hardandı? Əlbəttə hamısı mənim deyildi. 3 ildən biraz çox olar, o rəhmətlik Şəkərzadə ilə valideynin toyunda tanış oldum. Validə həm mənim əmim oğlunun keçmiş arvadı, həm də Şəkərzadənin uzaq qohumu idi. Şəkərzadə çoxlu pul qazanmaq üçün nə risk deyirsən gedərdi. Böyük məbləğlərdə borc verməyim yalnız onunla tanışlıqdan sonra başladı. Düzü o pulların böyük bir hissəsi onun idi. Onun evində olmuşdun? Olmuşdum. Bir neçə dəfə evlərinə dəvət etmiş və orada haqq hesab etmişdik. Özü səni evinə dəvət etmişdi? Hə, onun bankında tez-tez görünməyimi
Mənim onunla iş birliyində olmağım haqda söz-söhbət gəzməsini və çox güman yarana biləcək bu söz-söhbət polisin qulağına getməsini də istəmirdi. Nə qədər lazım olurdusa, sürücüsü Davudla göndərir və mən də ona çatacaq məbləğləri elə həmin sürücü ilə vaxtaşır geri göndərirdim. Borcların qaytarılmaması ilə bağlı bəzi problemlər yarananda və haqq hesablarımıza tutuşdurmaq üçün bir neçə dəfə evinə dəvət etmiş və axşam vaxtları gəlməyimi istəmişdi. Onun ailə üzvlərindən də tanıdıqlarım var. Bir oğlu və həyat yoldaşı olmağını hamı kimi mən də bilirəm. Lakin onlara neçə dəfə getdimsə, Şəkərzadə evdə tək olmuşdu. Onları heç görmədim. Evindəki hansı otaqda söhbət etmişdiniz? Səhv etmirəmsə, həmin otaq onun evindəki iş otağı olmalı idi. Holun baş tərəfində. İçində iş masası və masanın baş tərəfindəki divarın önündə seyf olan otaqda görüşmüşdük. Sən otaqda olanda Şəkərzadə həmin seyfi açmışdımı? Bir dəfə açmışdı. Həmin gün mən ona xeyli miqdarda pul verdim. Və seyfi açıb o pulları ora qoydu. Seyfi bağlayandan sonra açarları hara qoydu bəs? Zakir fikrə getdi. Məncə, əgər səhv etmirəmsə, qapının yanındakı asılqandan sallanmış pencəyinin iç cibinə. Hə, elə idi. Onda o açarları pencəyinin cibinə qoymuşdu. Onun və evini mühafizə edən oğlanın qətlə yetirildiyini nə zaman bildin? Elə həmin qanlı gecənin səhəri. Həmin gecə mən də poyluda idim. Qəsəbə sakinləri ilə birlikdə səhərin gözü açılmamış mən də bu xəbəri duydum. Hətta sakinlərlə birlikdə bu xəbəri eşidən kimi mən də ora gəldim. Lakin polis ətrafı mühafizəyə aldığı üçün evə yaxın gedə bilmədim. Həmin gecə, avqust ayının 20-sində poliyə niyə gəlmişdim? Sarvan və Eltonu yaxalayıb borclarımı almaq üçün. Onlar da neçə müddətdir mənim barmaqlarına sarıyıb. Heç telefon zənglərimə cavab vermirdilər. Onları qəsəbədəki gecə klubunda tapacağımı yaxşı bilirdim. Amma mən o qəsəbiyə həmin günü gəlmədim. Bəs nə vaxt gəldin? Nə ilə gəldin? Ayın 19-u axşamüstü gəldim. Yəqin bunu da artıq bilirsiniz ki, maşınımı Suadiyə hədiyyə etmişəm. Hələlik ondan sonra özümə maşın almamışam. Odur ki, həmin günü Axstafiya və oradan da Poliyə avtobusla gəldim. Onları nə 19-u axşam, nə də 20-si gündüz vaxtı yenə tapa bilmədim. 19-u axşam o gecə klubuna baş çəksəm də, onlardan heç biri orada yox idi. Amma mən onları tapmamış getmək fikrində deyildim. Odur ki, Poyluda iki gecə qalıb, 20-si gecə də o kluba getdim və nəhayət onları orada tapdım. Çölə çıxarıb bir xeyli söhbət etdik, bir xeyli danışdıq və onlar iki gün sonra maaş alıb borclarından bir hissəni, qalanını da bu ayın axırına qədər tam ödəyəcəklərini söz verdilər və iki gün sonra Sarban həqiqətən bizim rayona gəlib borclarından bir qədərini ödədi. Bəs onlardan borc əvəzi girov götürməmişdin? Müqayisədə onlara verdiyim borc elə də çox deyildi. Və həm də Sarban artıq bir dəfə məndən pul götürüb vaxtında qaytararaq etibarımı qazanmışdı deyə borcu girovsuz vermişdim. Lakin həmin vaxt onların bu cür həyat tərzi barədə bilmir. Sonradan bu haqda öyrəndim. Əvvəldən bu haqda bilsəydim, onlara pul verməzdim. Demək, ayın 19-u axşamı sən Poyludaydın. Bəs harda, kimin evində qaldın? Mən Poylunu tək Şəkərzadə ilə görüşmək üçün gələndə tanımadım. Qonşu rayonun ən böyük qəsəbəsidir. O qəsəbədə əvvəllər də müxtəlif işlərlə bağlı dəfələrlə olmuş və oranı yaxşı tanıyıram. Sarban və Elton ilə görüşmədən getməmək üçün 19-u gecəsi və 20-si gecəsi dəmir yolu stansiyasının yaxınlığındakı oteldə qaldım. Yoxlasanız oradakı işçilər və qeydiyyat sənədləri bunu təsdiq edər. Hadisə baş verdiyi ayın 20-si gecəsi oteldən gecə klubuna nə ilə getdin? Otel həmişəki gecə klubundan çox da uzaqda yerləşmir. İlk dəfə taksi ilə. İkinci dəfə isə təmiz havada gəzə-gəzə piyada getdim. Həmin gecə kluba iki dəfə getdin? Bəli, həmin gecə o kluba iki dəfə getdim. Birinci dəfə gecə saat 12 radələrində. Onda onlar orada yox idilər. Onları yarım saada yaxın gözləsəm də gəlib çıxmadılar. Mənim elə səsküylü yerlərdə oturmaqdan xoşum gəlmir deyə, içəri baxaraq oradan çıxıb qaldığım otelə getdim. Lakin mən yaxşı bilirdim ki, onlar hər iki gündən bir orada sülənirlər. Odur ki, gecə yarı, təxminən saat 3 radələrində yenidən ora gəldim və onlar artıq orada idilər. Demək, onlarla görüşüb yenə otelə getdin və o gecəni də orada keçirdin. Bəli, otağım ikinci mərtəbədə. Səhv etmirəmsə, nömrəsi 28 idi. Hər halda oradan dəqiqləşdirə bilərsiniz. Ancaq onlardan ayrılan kimi mən birbaş otelə getmədim. Yuxum qaçmışdı və həmin gecə çox yaxşı hava vardı. Yaxındakı parkda bir xeyli gəzib, sonra skambiyaların birində əyləşib bir müddət təmiz hava aldım. Yalnız bundan sonra otelə getdim. Bütün bunlardan sonra otelə saat neçədə qayıtdım? Dəqiq vaxt deyə bilmərəm. Amma onlarla təxminən gecə saat 3 radələrində görüşdüm.
Söhbətimiz parka hava almaq üçün sərf etdiyim və yola sərf olunan təxmini vaxtı nəzərə alsaq, otelə təxminən gecə saat 5 ya 5-ə qalmış qayıtmış olmalıydım. Sən gedəndə və qayıdanda oteldəki administrator səni görmüşdümü? Hər halda gecə vaxtı otelin qəbul məntəqəsində kimsə olmalıydı. Zakir üzünü əli ilə ovuşdurub bir az düşündü və deyəsən yadına nəsə düşdü. Mən oteldən ikinci dəfə çıxanda administrator yerində idi və mən ona biraz gəlişib hava alacağımı və birazdan qayıdacağımı bildirdim. Əgər xatırlayırsa, o bunu təsdiq edə bilər. Lakin yadımdadır, mən qayıdanda o başını qarşısında oturduğu masaya qoyub yatmışdı. Mən də onu oyatmadan içəri keçdim. İlyas burada suallarını biraz ara verib, qarşısında oturan adamı bir də başdan ayağa süzdü. Zakir əlindəki papağını indi daha bərk sıxır. Baxışlarını da azca kənara çevirmişdi. İlyas hələ ki təmkinini pozmurdu. Sarban və Eltonu tapmaq üçün dediklərini həqiqət kimi hardasa qəbul etmək olar. Lakin gecə yarısı, daha doğrusu səhərə yaxın, yuxunun ən şirin vaxtı bu nə park gəzintisiydi. Həmin vaxt o parkda səni görən olmuşdu mu? Yox, həmin gecə mən orada kimsəni görmədim. Doğrusu orada elə bir park olduğunu bilmirdim. Və gələrkən orada gəzmək kimi bir planım da yox idi. Lakin o günü gündüz vaxtı oteldə bəs qədər yatmışdım deyə, gecə yuxum qaçmışdı. Odur ki, çoxlu yaşıl şam ağacları olan o parkda bir az gəzib hava udmağı məqbul saydım. Sizi inandırım, yerimdə çoxlarınız olsa, eynisini edərdi. O qədər təmiz idi ki, oranın havası. Ətraf elə sakitliyi idi ki, orada gəzməkdən doymaq olmurdu. Görürəm, diqqətli və həm də yaddaşı güclü birisən. Həmin gecə Sarban və Elton ilə görüşəndə diqqətini nəsə çəkmədi ki? Məsələn, necə geyinmişdilər? Və ya hər hansı birinin üstündə kiçik bel çantası yox idi ki? Ya da üstlərində sənə təhlükə yarada biləcək başqa bir şey. Məsələn, hər hansı bir soyuq silah. O bu dəfə dərhal cavab verdi. Görünür, Zakir onlarla görüşə gedəndə öz təhlükəsizliyinə hər saniyə diqqət etmişdi. Onlar həmin gecə bir balaca içkili olsalar da sərxoş deyildilər. Heç birinin üstündə hər hansı bir çanta yox idi. Amma mən onlarla danışanda həqiqətən diqqətli idim. İçkili və tüfeyli adam gözlənilmədən nə desən edə bilərdi. Söhbət vaxtı Sarban çox sakit və təmkinli idi. Əllərini də daim qabağında saxlayaraq, əsasən o mənimlə danışırdı. Lakin azca kənarda duran Eltonun sağ əli daim özünün arxa tərəfində meyilli idi. Mən Sarbanla söhbət etsəm də, diqqətimi Eltondan çəkmirdim. Bu cür münaqişəli hallarda qarşımdakı insanların ən incə əl hərəkətlərini, necə dayanmalarını və nəyə hazır ola bilmələrini müşahidə etmək köhnə də olsa boksçu peşə vərdişimdir. O vaxt mənə elə gəlmişdi ki, Eltonun arxa tərəfində, kəmərinin və köynəyinin altında ya bıçaq, ya da hər hansı bir başqa soyuq silah var. Həmin vaxt mən onun sağ əlinin hər an arxaya gedib, həmin silahı oradan çəkməyə hazır dayandığını görmüşdüm. Lakin söhbətimiz sərt keçsə də, münaqişəyə qədər gəlib çıxmadı. Bəs onların geyimlərindən diqqətini çəkən nəsə oldu mu? Adi yay geyimləri idi. Dəqiq yadında qalmayıb. Hə, deyəsən Sarban ağ idman ayaqqabısı giymişdi. Siz klubdan çıxandan sonra hansı tərəfə getdiniz? Söhbətinizi harda bitirdiniz? Klubun arxa tərəfindəki cığırla söhbət edə-edə bir xeyli getdik. Taxta hasarlı evi də keçib oradakı açıq sahədə dayandıq. Təxminən 20 dəqiqəyə yaxın orada da danışıb ayrıldıq. Mən otelə tərəf getdim. Onlar isə gəldiyimiz cığırla geri qayıtdılar. Deyəsən həmin gecə dostlarından kiminsə ad gününü qeyd edirdilər. Bəs sonra? Oteli və Poylu qəsəbəsini nə vaxt tərk etdin? Oradan rayonunuza hansı nəqliyyat vasitəsilə getdin? Elə həmin günü. Oteli 21-i saat 11 radələrində tərk etdim. Lakin rayonumuza deyil, oradan əks istiqamətdə. Avtobusla əvvəl Böyük Kəsik qəsəbəsinə. Oradan da yenə başqa avtobusla Gürcüstana getdim. Elə bir fikrim əvvəldən var idi. Mən ayın 19-u Poyluda Sarban və Eltonla görüşüb maşın almaq üçün Gürcüstana o gün gedəcəkdim. Maşın almaq üçün ən sərfəli yer indi oradır. Və mənim maşınsız olduğumu da artıq bilirsiniz. Amma məlum səbəbdən Gürcüstana ayın 21-i getdim. İlyas qaşlarını çatdı və baxışları çox sərtləşdi. Demək, həmin gün oradan Gürcüstana getdin. Bəs nə vaxt qayıtdın? 2 gün sonra. Maşın aldın mı? Yox, nəsə ürəyimə yatan bir maşın tapmadım. Həm də əvvəllər bazardakı satçılardan tanıdığım biri mənə dedi ki, bu yaxında bazara Avropa və Amerikadan çox uyğun qiymətə və çox yaxşı vəziyyətdə xeyli maşın gələcək. Artıq maşınlar yola çıxıb və bir neçə gün sonra Bərə Batumi limanına gələcək. Həmin maşınları bazara gətiriləndən sonra bir yaxşısını seçib mənim üçün saxlayacağına və mənə xəbər edəcəyinə söz verdi. Elə çoxu onun dediklərinə görə daha axtarmayıb geri qayıtdım. İlk maşınımı da o zaman elə oradan və ondan almışdım.
yaxşı maşın çıxmışdı. İndi də İlyasın siması istehza dolu bir ifadə aldı. Onun bu adama tam olaraq inanmadığı ortada idi. Lakin özünü ona inanmış kimi göstərib, ən əsas mətləbə indi keçəcəkdi. Deyək ki, bura qədər söylədiklərin doğrudur. Çünki sən də yaxşı bilirsən ki, indiyədək söylədiklərinin bir çoxunu biz bilir. Dediklərinin digər hissələrini də mütləq yoxlayacaq. Əsas sualımı səndən indi soruşacağım. Və bunu əvvəldən bil. Bu suala yanlış cavab sənə çox baha oturacaq. Zakir burnunu çəkib gözlərini döydü. Amma özünü itirmədi. Buyurun, soruşun. Sizdən gizlədəcək bir sirrim yoxdur. Otaqda olan hər kəs onun səsindəki tərəddüd və azıcıq da olsa qorxu hissini duydular. İlyas Əzimova baxdı. Və kapitan bayaq dəlillər saxlanan otaqdan götürüb özü ilə gətirdiyi bükülünü cibindən çıxararaq masanın üstünə, Zakirin qabağına qoydu. İlyas amiranə tonla davam etdi. Aç o bükülünü. Zakir bükülünü açanda əlləri hiss olunacaq qədər titrədi. Bükülünün içindəki iki qızıl üzüyü görəndə isə bir anda simasındakı ifadə dəyişdi və indi çox həyəcanlı görünürdü. Amma o özünü çox qısa bir an içində ələ ala bildi. İlyas onun bütün dəyişən bədən ifadələrini müşahidə edib sonra soruşdu. Bəs bu üzüklər necə? Sənə tanış gəlirmi? Zakir çox arif adam idi. Məsələnin nə yerdə olduğunu dərhal təxmin etdi və o cavaba baxdı. Mənə oyun qurdular, cənab polkovnik. Demək, Tovuzdakı keçmiş qoca zərgələr satdığım bu üzüklər Şəkərzadəyə məxsus imiş, hə? İndi mən bu oyundan necə çıxacam? Kim mənə inanır? Mən onu necə tapacam? Kimi deyirsən? Bu üzükləri ondan satın aldığım adamı deyirəm. Kimdən? Nə vaxt aldın? Gürcüstandan qayıtdığım 2-3 gün olardı. Ya avqust ayının 25-i, ya da 26-sı idi. Axşamüstü şər qarşandan sonra Qozbel, əlində əsa olan saqqallı bir qoca bizə gəldi. Evim rayonun kənar yerində və həyət evidir. Mən həmin vaxt həyətdə nə iləsə məşğul idim. Bu vaxt həyətin qapısı döyüldü. Qapını açdım və onu gördüm. O salamlaşdı və mən gələn qonağı evə dəvət etdim. Yalnız həyətə girdi. Çox tələsirəm deyib evə keçmədi. Gözündə eynək, başında isə qədimi bir papaq vardı. O da borca pul üçün gəlmişdi. Dedi ki, rayonumuzun qıraq kəsimən kəndindəndir. Adını da səhv etmirəmsə, Daşdəmir olaraq söylədi. Arvadım ağır xəstədir. Tez bir zamanda əməliyyat olunmalıdır. Və bunun üçün 3500 manat pul lazımdır deyib, ona kömək edəcək kimsəsinin olmaması və yaşı çox olduğundan banklardan pul götürə bilmədiyini söylədi. Bu üzükləri də girov olaraq gətirmişdi. İlyas ironiyəli gülümsədi. Sən də heç tanımadığın. Həyatında ilk dəfə gördüyün bu qocaya da borca pul verdin, hə? Yox, girovla olsa bilə tanımadığım adama borc vermirdim. Onu da pulum yoxdur dedim. Lakin əl çəkməyib, borc vermirsən, heç olmasa bu üzükləri münasib bir qiymətə al. Mənə çox təcili pul lazımdır. Arvadım ölüm ayağındadır, dedi. Bu üzüklərə baxıb çox dəyərli olduğunu dərhal anladım. Və ikisinə 2900 manat verib, onları o qozbel qocadan aldım. Bir neçə gün sonra isə bu üzükləri aparıb qonşu rayondakı o yaşlı, keçmiş zərgərə 4800 manata satdım. Görürəm, bu işlə məşğul olarkən daşqaşla da işin çox olub. Bu cür alış-verişin olanda həmişə o keçmiş zərgərə müraciət edirdin. Bundan əvvəl də ona hər hansı daşqaş satmışdın. Düzdür, əvvəllər də bir-iki dəfə mənə borc əvəzi qalan bir qızıl bilərzik və bir boyunbağını satmışdım. Lakin ona deyil, o qızılları Bakıda işləyən Rus millətindən olan başqa bir tanış zərgərə satmışdım. O tanışım mənə belə alış-verişlərdə daha çox pul verirdi. Amma o artıq burada deyil. Ailəsi ilə birlikdə bir neçə ay əvvəl Rusiyaya köçdülər. Odur ki, bu üzükləri o yaşlı keçmiş zərgərə təklif etdim. Barəsində hamı kimi mən də bilirdim. Və insafən o da yaxşı pul verdi. Amma bu onunla ilk alış-verişim idi. Qozbel, gözündə eynək, saqqallı, əlində əsa, başında qədimi papaq vardı deyirsən. Bəs səsi, o qocanın səs tonu necə idi? Onun səsini eşitsən, bu səsdən onu tanıya bilərsən? Güclə, çox astadan və xırıltılı səslə danışır. Bir az da kəkəliyirdi. Yenə o səsi eşitsəm, bəlkə də xatırlaya bilərəm. İlyas suallarını ara verdi və həmkarları ilə bir-birinə baxdılar. Danışmasalar da, hər birinin beynində indi yalnız bu sual vardı. Zakirin bu yalanında həqiqətə oxşar nəsə varmı? Polkovnik nəzərlərini yenə Zakirə yönətdi. İndi onun səs tonundakı əsəblik özünü açıqca bildirirdi. Şəkərzadə sənə sələmə paylamaq üçün pulları verərkən sənədləşdirirdi. Ondan aldığın məbləğlər barədə harasa imza edirdin? Yox,
İlk əvvəl o mənə çox böyük məbləğdə pul verməyib bunu rəsmiləşdirmədi. Qara bazar olduğunu məndən yaxşı bilirdi. Aramızda həm qohumluq, həm də vaxtında faizlərini göndərdiyim üçün sonralar çox səmimi münasibətlər yaranmışdı. Amma verdiyi pulları bir dəftərçəsinə qeyd edirdi. Mən də özüm üçün ayrıca qeydiyyat aparırdım. Hadisədən sonra Şəkərzadənin evinə baxış vaxtı bu cür qeydiyyatlar olan heç bir dəftərçə tapılmamışdı. İlyas bunu yaxşı xatırlayırdı. Bəs o həmin dəftərçəni harda saxlayırdı? Bilmirəm. Son dəfə təxminən 10 ay əvvəl mənə 17 min pul göndərmişdi. O öləndən sonra ümumilikdə ona nə qədər borclu qaldın? Zakir yenə udqundu və bu dəfə daha geç cavab verdi. Təxminən 25 min manat. Deyirsən ki, son vaxtlar adamlar borclarını qaytarmırdı. Bəs Şəkərzadənin buna münasibəti necə idi? O səndən pullarını tələb etmirdi. Bu işin riskli olduğunu o da, mən də yaxşı bilirdik. İlk əvvəllər ona ödədiyim faizlərlə verdiyi pulların çox böyük əksəriyyətini artıq geri almışdı. Düzdür, qalan pullarını da geri istəyirdi. Lakin məni çox sıxmır. Müştərilərlə böyük problemlərin çıxmasını istəmirdi. Həmişə deyirdi ki, bütün mübahisəli məsələləri normal qaydada həll etməyə çalış. Lazım gələrsə, müəyyən güzəşlərə də get. Zatən başqa çarə də yox idi. Kimisə vurub öldürəsi deyildim ki. İlyas başını yellədi və gözlərini qıydı. Bax, bu sözlərdə heç inanmadım, dostum. Mən bilən xəsis Şəkərzadə bu cür davranmamalı. Sənə verdiyi pulları faizləri ilə birlikdə qəpiyinəcən geri istəməli idi. Zakir cavab verməyib kənara baxdı. İlyas ona bugün son sualını verdi. Bəs sən necə? Ondan aldığın pullar barədə qeydlər apardığın dəftərçəni itirməmsən ki? Yox, o dəftərçə məndə, evdədir. Onu gətirib göstərə bilərəm. İlyas daha biraz düşündü və ondan daha heç nə soruşmadı. Çıx, hələlik dəhlizdə gözlə. Birazdan kapitan Əzimova həm yazılı ifadə verər, həm də o dəftərçəni ona təqdim edərsən. Lakin biz səninlə mütləq yenə görüşəcəyik. Bundan sonra bizim icazəmiz olmadan yaşadığın ərazini tərk edə bilməzsən. Bu barədə də Əzimov səndən yazılı iltizam alacaq. Get və düşün. Düzünü deməzsən, bunun axırının necə bitəcəyi barədə təsəvvür elə. Sənə açığını deyəcəm. Dediklərdən bir çoxuna inanmadım. Zakir çıxandan sonra İlyas ilk əvvəl polis idarəsi rəisini yığıb, ondan qıraq kəsimən kəndində Daşdəmir adında Qozbel, yaşlı bir kişinin yaşayıb yaşamadığı haqqında dərhal öyrənməsini tapşırdı. Telefonu asıb Əzimova baxdı. İfadəsini al. Dəftərçənin dalınca isə özün onunla get. Qoy dəyişməyə vaxtı və imkanı olmasın. Əlbəttə, əgər artıq dəyişməyibsə. Onun bizə söylədiklərini, kimdən qaçdığını, nə üçün qaçdığını dəqiqləşdir. Gör həqiqətən o mağaza işlədən arvad və onun həbsxandan çıxan əri, brilliant qaşlı üzüyün onlara aid olmaması barədə dedikləri doğru idimi? Hadisə baş verən gecə onun oteldə olması. Gecə saat neçədə çıxıb, neçədə qayıtmasını da öyrənməyə çalışın. O otelə qayıdanda, dediyi kimi, administrator yatmışdısa belə, otelin müşahidə kameraları mütləq var. Müdürün oğlu və arvadı ilə bir də danış. Hadisə baş verən o evə və müdürün bankdakı keçmiş otağına bir də baxın. Şəkərzadə mütləq ona verdiyi və geri aldığı pullar barədə rəsmi və ya qeyri-rəsmi mütləq hardasa qeydlər aparmışdı. Nə olursa olsun. Onun sonda Şəkərzadəyə əslində nə qədər borclu qaldığını öyrənməyə çalış. Məncə o müdürə daha çox məbləğdə borclu idi və Şəkərzadə artıq onun boynuna çökmüşdü. Aralarında olan münasibət isə daha əvvəlki tək deyildi. Ona yaşadığı məhəllədən bir addım da kənara çıxmamağı tapışır. Gözünüz də üstündə olsun. Əgər dediyi kimi, qıraq kəsimən kəndində elə bir qozbel kişi yaşayırsa, onunla dərhal bayramlı məşğul olacaq. Kapitan qeydlərini tamamlayıb yerindən qalxdı. Oldu, cənab polkovnik. Müstəntiq də çıxandan sonra İlyas prokurora baxıb fikirli-fikirli və pıçıltı ilə davam etdi. Amma o kənddə elə bir adamın yaşadığına heç inanmıram, Toğrul. Ya bu məmma ilə dolu Zakir onu uydurub izi özündən azdırmaq istədi, ya da həqiqətən Şəkərzadənin və Əşrəfin qatili oduna girib, izi Zakir olan tərəfə yönətdi. Bəs əgər belədirsə, nəyə görə məhz Zakir? Axı, nə üçün məhz o? Nə üçün məhz üzükləri bir bəhanə ilə və çox ucuz qiyməti ona satdı? Elə bu an telefon zəng çaldı və polis idarəsi rəisi az əvvəl aldığı tapşırıq barədə İlyasa məruz etdi. Kənd icra nümayəndəsi ilə danışıb bu barədə soruşduq, cənab polkovnik. Daşdəmir adında və o nişanələrdə başqa bir adam o kənddə nə əvvəllər yaşamayıb, nə də ki indi yaşamır. İlyas telefonun dəstəyini asıb prokurora baxdı. Doğrul xəbərin nə olduğunu polkovnikin baxışlarından anladı. Bu dəfə səninlə tam razıyam. Ya Zakir bu yalanı ilə bizi azdırmaq istəyir, ya da onun özünü azdırırlar.
Bu üzüklərin bizi bir baş qatilə aparacağını düşündüyümüz halda yenə iki yol ayrıcında qaldıq. Yenə yalan və yenə yalanlar. Bu yalanların yaratdığı kölgələr bizə həqiqətən görməyə imkan vermir İlyas. İlyas isə bu cür düşünmür. Ruhdan düşmürdü. O bu işdə də uğur qazanacağına, o məkirli qatilləri ələ keçirəcəyinə çox inanırdı. Həqiqət bir günəşdə Toğrul. Bu dünyada yalan daxil nə varsa, əslində hamısı həqiqətə xidmət edər. Yalanların yaratdığı kiçik kölgələr həqiqətən günəşin saçdığı o parlaq işığın üzərini heç bir zaman örtə bilməz. Gec ya da tez, biz o həqiqəti görəcəyik və bəlkə də onu görməyə bizə ilk yol göstərən elə o yalanların yaratdığı kiçik kölgələr olacaq. Həbsxanadan gələn xəbər. Kapitan Əzimov onun ifadəsini alandan sonra Zakirlə birlikdə Qazaxa getdi. Qıraq kəsəməndə elə bir qoca yaşamadığından kapitan Bayramlı Poylodakı Zakirin hadisə gecəsi qaldığı otelə yollandı. Zakirin mağaza işlədən arvad, onun ayın üçündə həbsxanadan çıxan əri və onlara aid brilliant qaşlı üzük barədə dediklərinin hamısı təsdiqinə tapdı. Əzimov Zakiri hələlik evində qoyaraq, özü tək gedib onlarla görüşərək bu barədə ətraflı danışdı. Həm əri, həm də mağaza işlədən arvad onun dediklərini təsdiq edib həmin brilliant qaşlı üzüyü də Əzimova göstərdilər. Arvadın həbsxanadan çıxan əri məsələyə aydınlıq gətirdiyini, deyilənlərin şahi olduğunu bildirərək, Zakirlə aralarında olmuş bu məsələnin bitdiyini dedi. Zakirə olan borcun da müəyyən müddət sonra qaytarılacağını bildirdi. Bayramlı da bir neçə saat ərzində oteldəki işini bitirib qeydiyyat sənədlərindən avqust ayının 19 və 20-si tarixləri üçün çıxarış elədi. Administrator və Zakiri xatırlayan iki qulluqçunun ifadəsini aldı. Məsul işçi ilə birlikdə otelin girişində, holda, restoranında, liftlərdə və dəhlizlərdə quraşdırılan müşahidə kameralarının qeydlərinə baxdı. Oteldəki daxili qaydalara görə bu qeydlər bir il saxlanılır və həmin video görüntülərdən və qeydiyyat sənədlərindən aydın olurdu ki, Zakir həqiqətən orada iki gün qalmış. 20-si gecə iki dəfə oteli dediyi saatlarda tərk edib qayıtmışdı. Amma bu vaxt əslində Zakirin əleyhinə işləyirdi. O ikinci dəfə oteli saat 02:44-də tərk edir, 05:05-də otelə geri qayıdırdı. Şəkərzadə və Əşrəfi isə ekspertlərin rəyinə görə elə bu aralıqda, gecə saat 4 radələrində öldürmüşdülər. Heç kimin görmədiyi parkdakı gəzintisi barədə yalan demişdisə, Zakirin Sarban və Elton ilə görüşdən sonra bunu etmək üçün tam vaxtı və imkanı olmuşdu. Bəlkə də bunu tək etməmiş. Onunla cinayət ortağı olan başqa biri onu Şəkərzadənin evi ətrafında gözləyirdi. Lakin bu onun işi idisə, banka yoxlama gələcəyi və Şəkərzadənin həmin gecə pullarını evə aparması barədə məlumatı ona ya Suada, ya da valid ötürmüşdü. Çünki bu barədə onların hər ikisi bilmiş və Zakirin onların hər ikisi ilə əlaqəsi olmuşdu. Əzimov mağazaçı arvad və onun əri ilə işini bitirib, yenidən Zakirin evinə qayıtdı. Ondan həm rayonu tərk etməməsi barədə iltizam, həm də onun Şəkərzadədən aldığı pullar barədə apardığı qeydlər olan dəftərçəsini alaraq, Zakirdən onunla birlikdə həyətə düşməsini istədi. İndi isə həyətdə Zakirin söylədiyi o qocanın, daha doğrusu ona üzükləri satmaq üçün qozbel qoca qiyafəsində gələn o adamın həmin axşam həyətə girərək harda və necə durmasını Zakirdən soruşdu. Zakir bu suala ətraflı cavab verəndən sonra Əzimov ətrafa, qapının üstündəki çöl işığına baxıb fikrə getdi. Əgər Zakirin o qoca barəsində dedikləri doğru idisə, demək ki, bu qoca həqiqətən çox hiyləgər biri olmuşdu. O elə durmuşdu ki, üzərinə, əsasən də üz nahiyəsinə çox az işıq düşsün və buna görə qrimlənmiş və yarım qaranlıqda duran adamın üzündəki heç bir əsl cizgini Zakir sonralar xatırlaya bilməsin. Səsini alçaqdan, xırıltılı və kekələməklə çıxararaq buna görə dəyişmişdi. Lakin bütün bunları, bu sualların cavablarını Zakirin özü əvvəlcədən hesablaya və hazırlaya bilərdi. Əzimov burada işini bitirib həyət qapısından çıxdı və çöldə saxladığı maşına yaxınlaşdı. Zakir də onu yola salmaq üçün onunla birlikdə həyətdən çıxdı. Bu an hər ikisinin gözü evdən təxminən 50 metr aralda, yolun kənarında duran qırmızı Kia-ya sataşdı. Həh, bu o maşın idi. Zakirin Suadaya hədiyə etdiyi maşın. Əzimov qaşlarını dünləyib o maşın tərəfə baxdı. Axı Suadanın burada nə işi vardı? O gizli telefonu olmadan Zakirin gəlişindən necə xəbər tutmuşdu? Əzimov çönüb Zakirə baxdı. O da maşını görmüş və sanki həyəcanla o tərəfə baxır, amma irəli addım atmağa ürək eləmirdi.
Əzimov əlindəki portfeli öz maşınına qoyaraq qapını örtdü və həmin maşına tərəf getməyə başladı. Zakir isə yerində donub qalaraq Əzimovun ardınca getmədi. Müstəntiq qırmızı maşına yaxınlaşanda təəccübləndi. Suada nə maşında, nə də ki ətrafda yox idi. Maşının açarı qabaq tərəfin üstündə. Bir qatlanmış kağız parçası isə şüşəsilənin altına qoyulmuşdu. Əzimov məsələnin nə olduğunu təxmin edib həmin kağızı oradan götürərək geri qayıtdı. Zakir nələrin olduğunu hələ anlamırdı. Əzimov əlindəki kağızı ona uzatdı. Suad orada yoxdur. Anladığım onun sənə, daha doğrusu səndə güman etdiyi pulları olan eşqi burada bitmişdi. Al oxu. Bu şanlı məktub sənə yazılıb. Əgər lazım bilsən, içində nə yazıldığından məni də xəbərdar edərsən. Zakir əlləri titriyərək kağızı onun əlindən aldı. Orada cəmi 3 cümlə yazılmış və Əzimovun təxminləri düz idi. Suad da az əvvəl ona olan hədiyyəsini və bu qısa məktubu orada buraxaraq hər şeyin bitdiyini bildirirdi. Səbəb isə göstərməmişdi. Zakir bu cümlələri bir də təkrar oxuyub, kağızı müstəntiqə uzadaraq dərindən nəfəs alıb, başı köksünə düşdü və sanki bir anda əhvalı dəyişdi. Axşam saatlarında hər iki müstəntiq, Ocaqovun bugün verdiyi bütün tapşırıqları yerinə yetirib geri qayıtdılar. Zakirdən götürülən dəftərçədə olan qeydlərə və onun o qeydlər barədə izahına görə Zakir indi söylədiyi kimi təxminən 25 min manat məbləğində Şəkərzadəyə borcu olmalı idi. Lakin İlyas bu qeydlərə inanmamış, onların yeni olmasına şübhələri vardı. İlyasın ehtimalına görə, əgər Zakir bu dəftərçədəki qeydləri Şəkərzadədən pul aldığı zamanda deyil, yeni etmişdisə, demək onun Şəkərzadəyə olan borcu 25 mindən dəfələrlə çox ola bilər və bu bank müdürünün Zakir tərəfindən qətli üçün çox mühüm səbəb sayıla bilərdi. Şəkərzadənin bankdakı və evindəki keçmiş iş otaqlarına bugün bir də baxış keçirilmiş. Ancaq orada olan bir çox sənəd və digər kağızların içində Şəkərzadənin Şakirə nə qədər borc verməsi barədə qeydləri olan hər hansı bir dəftərçə tapılmamışdı. Lakin İlyas bu haqda fikirləşdikcə, indi də onu Zakirlə bağlı, lakin onun xeyrinə ola biləcək başqa bir sual narahat etməyə başladı. Bugün onun fikirlərini Zakir haqda qarışdıran bu sual da son deyildi. Suadanın bugün məhz həmin zaman, Əzimovun orada olduğu vaxt Zakirin hədiyyə etdiyi maşını evinin kəndarında buraxıb getməsi və onunla bağlı hər şeyin bitdiyini bildirməsi də polkovnikə çox qəribə gəlmiş və o indi bu haqda düşünürdü. Səhəri gün heç bir yenilik olmadan keçdi. Lakin növbəti günü axşamüstü Qazax və Axsafa rayonları arasındakı meşəlik ərazidə çox səfalı bir yerdə yerləşən böyük və dəbdəbəli yeməkləri çox baha qiymətə satılan restoranların birində müştərilər arasında düşən dava sonunda Şəkərzadə və Əşrəfin qətl işləri üzrə aparılan istintak üçün maraq doğura biləcək bir sonluqla bitdi. İlyas ilk gündən ümid edirdi ki, nə qədər ağıllı olsalar da, Şəkərzadənin evindən aparılan çoxlu pul və daşqaş bir şərab olub onların o məkirli ağıllarını sonunda başlarından alacaq və bu cinayətkar dəstə sonunda bahalı restoran və ya başqa bu kimi əyləncə tipli yerlərin birində özlərini biruzə verə bilərlər. Çünki illərin təcrübəsi bunu deyirdi ki, əksər hallarda cinayətkarlar havayı qazandıqları böyük pulları elə bu cür yerlərdə eş işrətə xərcləyib göyə sovurur və yenə qazanmaq üçün növbəti cinayətlərini planlayırdılar. Böyük məbləğdə və havadan gəlmiş pul insanın öz üzərinə hiləgərliklə çəkmiş və ona müxtəlif görüntülər verən pərdələri onun özünün xəbəri olmadan yırta bilir. Odur ki, İlyasın ilk gün və ilk müşavirədə verdiyi tapşırığa əsasən, Axstafa və ətraf rayonların ərazisində olan bu cür obyektləri polis tərəfindən gizli nəzarətə götürülmüşdü. Nəinki ətraf rayonlarda, bu hadisə baş verəndən sonra Azərbaycanın bütün rayon və şəhərlərində yerləşən bu tip yerlərdə lazımi müşahidələrin aparılması üçün Daxili İşlər Nazirliyi tərəfindən ölkədəki bütün polis bölmələri tapşırıq almışdı. Lakin İlyas çox böyük ehtimalla təxmin edirdi ki, əgər onları öldürüb Şəkərzadənin evini soyan bu cinayətkar dəstədirsə belə, o dəstənin izi də bu ətrafda olmalı. O dəstə üzvlərindən kimsə Şəkərzadənin evi və pulları haqda əvvəlcədən ətraflı məlumatlı olmalı idi. Restoranda heç bir mühüm səbəb olmadan davaya başlayan orta boy, çəpgöz cavan oğlan, digər iki yoldaşı ilə birlikdə bura yeni dadanmış. Artıq bir neçə gün idi ki, bu restoranda şam edirdi. Onlar hər dəfə ən bahalı yeməklərdən sifariş edir. Dəyəri çox baha olan xarici spirtli içkilərdən qəbul edirdilər. Bu haqda polis idarəsində artıq bilir və onları kənardan nəzarət edirdilər. Lakin daha nə qədər və daha haralarda xərcləyəcəklərini,
Onların işdə adı keçənlərdən kimlərlə isə əlaqədə olmalarını bilmək üçünsə, hələlik yalnız kənarda müşahidə edirdilər. Onların kimliyi barədə bəzi məlumatlar da artıq var idi. Onlardan biri yaşda nisbətən cavan olan çəpgöz oğlan elə poyludan idi. Digər iki nəfər dostu isə qonşu Qazax rayonundan. Onları birləşdirən və polisi daha çox şübhələndirən məqam heç birinin hardasa işləmədiyi və belə olan halda son günlər restoranda bu qədər pul xərcləmələr olmuşdu. Amma onların heç birinin qaranlıq keçmişi yox idi. İndiyədək hər hansı cinayətdə adı keçməmiş, Şəkərzadə və Əşrəfin qətl işində adı keçən kiminləsə bir dostluq və ya qohumluq əlaqələri ortaya çıxmamışdı. Hələ onların müşahidəsi daha bir müddət davam etməli olduğu halda bu dava ortaya çıxdı və onları polis bölməsinə aparmalı oldular. Həmin axşam çox içmişdilər. Ən çox da çəpgöz oğlan içmiş və tamam sərxoş idi. Yanlarındakı masada oturan başqa iki müştəri ilə sözləri düz gəlməmiş və onlar arasında əlbəyaxa dava düşmüşdü. Üç nəfər iki nəfərə qarşı qalib çıxmışdılar. Lakin özləri də bu davada az zərbə yeməmişdi. Çəpgöz oğlanın burnu qanamış, bir gözünün altı qaralmışdı. İlyas da belə bir üçlüyün son günlər ətrafda peyda olması və sağa-sola böyük pullar xərcləməsi barədə məlumatlı idi. Bugünkü olanlar barədə və onların hazırda polis bölməsində olduğu haqda məruzədən sonra polkovnik onlardan əl və barmaq izlərinin götürülməsini tapşırdı. Çıxardıqlara davaya görə bugün bölmədə saxlayıb, sabah ayılandan sonra isə bu pulların onlara hardan gəldiyinin öyrənilməsi və ətraflarında daha geniş işlənilməsi üçün prokurorluğa gətirilməsini əmr etdi. İstintak üçün maraqlı məqam da bu zaman üzə çıxdı. Onlardan birinin, həmin çəpgiz oğlanın sağ əl barmaq izləri, hadisə zamanı Şəkərzadənin evinin hasarı dibində tapılan gecə klubuna aylıq abunə kartının üzərində olan barmaq izləri ilə düz gəldi. Ekspertlərin rəyi qəti idi. Bu kartı bu oğlan nə vaxtsa əlində tutmuş və çox güman bu kart ona məxsus olmuşdu. Amma adam tam sərxoş olduğu üçün bu barədə ondan sabah və prokurorluqda soruşacaqdılar. Səhər günü tezdən kapitan Əzimov ilk olaraq həmin çəpgöz oğlanı polkovnikin otağına gətirdi. Digər ikisi polisin nəzarəti altında gözləmə zalında idilər. Amma İlyasın onunla söhbəti çox uzun çəkmədi. Oğlan gecə klubuna abunə kartını görən kimi özü onu yuxarı küncdəki əzik yerindən tanıdı və bir müddət əvvəl o kartın ona məxsus olduğunu etiraf etdi. Ona sübut göstərməyə ehtiyac qalmadı. O qəsəbələrində yerləşən Atlas gecə klubuna da əvvəllər çox getdiyini və daha ucuz qiymətə düşür deyə vaxtaşırı oradan aylıq abunə kartı aldığını bildirdi. Lakin həmin küncü əzik, iyul ayı üçün olan və vaxtı bitmiş kartın Şəkərzadənin evi yaxınlığına, çöl tərəfdən hasarın dibinə necə düşdüyünü izah edə bilmədi. Mən bəlkə də son bir ildə heç o məhəllədə olmadım, dedi. Bundan başqa, o kartın müddəti bitəndən sonra hara atdığını da xatırladı. Dedi ki, yaxşı yadımdadır. Elə o dostlarımla və daha bir neçə başqa dostlarla birlikdə təxminən avqust ayının əvvəllərində rayonumuzun yaxınlıqdakı meşəyə, daha dəqiq meşədəki sərin buz bulaq adlanan çeşmənin yanına pikniqə getmişdik. Kebab pişirmək məqsədi ilə ocaq qalayanda alışqanı çıxarmaq üçün əlimi cibimə atdım. Cibimdəki bu kart mənə mane oldu və onu da çıxarıb baxdım ki, vaxtı bir neçə gündür bitib. Odur ki, onu elə orada tulladım. Onun Şəkərzadənin evi yaxınlığına necə gəlib çıxdığından xəbərim yoxdur. Neçə gündür restoranda sağa-sola xərclədikləri pullar barədə də həqiqətə yaxın məlumat verdi. Onların heç biri işləməsə də, bu üç dostdan birinin, evin tək və ərköyün oğlu olan Fərhadın atası Moskvada böyük iş adamıymış və bütün pulları da dostları üçün Fərhad xərcləyirmiş. Hələ dostlarına ayrıca xərclik pulları da verilmiş. İlyas indi çöldə olanları da çağırdı və onları birlikdə dinlədi. Onlar da çəpgöz oğlanın söylədiklərini təsdiq etdilər. Dediklərinə görə Atlas gecə klubunda da birlikdə bir neçə dəfə olmuşdular. Onların üçü də işdə adı keçənlərdən yalnız Sarban və Eltonu tanıdıqlarını bildirdilər. Onlarla isə heç bir münasibətdə olmadıqlarını, yalnız həmin gecə klubunda bir neçə dəfə gördüklərini söylədilər. Onlardan soruşulası başqa bir şey qalmamışdı. İlyas onları yenidən polis idarəsinə aparılması və dünənki hərəkətlərinə görə qanuna müvafiq tədbirlərin görülməsi haqda tapşırıqını verdi. Onlar otaqdan çıxandan sonra isə İlyas masanın üzərində qalmış həmin əbunə kartına nəzərlərini dikib bir xeyli düşündü. Lakin simasındakı bədbin ifadə burdan da bir şey çıxmadı deyirdi. O bir an bu cür qalıb sonra Əzimovə baxdı. Hər ehtimala qarşı, o çəpgöz oğlan barədə də ətraflı öyrənin Əzimov. Əgər onun kartı hadisə yerində tapılıbsa, biz bunu etməyə borcluyuq.
Bütün bu günlər ərzində İlyasın göstərişi və onun mavirinin rəhbərliyi ilə Bakıda da iki vacib məlumatın əldə olunması üçün çox gərgin iş gedirdi. Bu yerlərdən biri Vergilər Nazirliyinin audit şöbəsi idi. Şəkərzadənin banka audit yoxlamasının gəlməsini əvvəlcədən bilməsi tək prokurorluğu narahat etmirdi. Həm də Nazirliyin rəhbər şəxslərinə bu məlumatın Şəkərzadəyə əvvəlcədən kimin xəbər verməsini bilmək çox vacib idi. Əgər şöbədə belə bir işçi var idisə, demək o adam yoxlamaya gediləcək başqa müəssisə rəhbərlərini də hansısa ənamın müqabilində yenə əvvəldən xəbərdar edəcək. Və şöbə tərəfindən ən müxtəlif yerlərdə aparılan qəfil yoxlamalar öz effektliyini bir xeyli itirəcəkdi. Şəkərzadənin bu barədə bir neçə dəfə əvvəlcədən bilməsi Çuğulun məhz həmin şöbədə olduğu faktını tam olaraq ortaya qoymuşdu. Çünki bu qəfil yoxlamaların planları tək həmin şöbədə hazırlanaraq yuxarı rəhbərlik tərəfindən bir neçə gün öncə təsdiqlənir və bu səbəbdən bu yoxlamalar barəsində çox az adam bilirdi. Respublika Prokurorluğu və Nazirliyin Daxili Təhlükəsizlik İdarəsi rəhbərliyinin birgə apardığı iş bugün nəhayət bəhrəsini verdi və onlar Şəkərzadə ilə əlaqədə olmuş o vergi işçisini müəyyən edə bildilər. Şöbə rəisinin müavinindən bu yöndə və bu hadisədən daha əvvəl də şübhələnmişdilər. Ancaq o zaman o çulunu sudan quru çıxara bilmişdi. Lakin bu dəfə bəzi faktlar qarşısında qalıb hər şeyi etiraf etmiş. Rəhbərlik etdiyi bankına audit yoxlama gələcəyini Şəkərzadəyə əvvəlcədən onun deməsini boynuna almışdı. İlyas telefonun ekranında Mavininin adını görüb, onu masanın üzərindən qaldırdı və Polkovnik Vəlizadənin səsindəki kiçik qələbə sevincini dərhal hiss etdi. Salam, cənab Polkovnik, necəsiz? İşlər necə gedir? Salam, Polad. Hələ ki, yaxşı deyil. Bu dəfəki iş çox dolaşıq görünür. Amma səsindən hiss etdim ki, bu dolaşıq kələfin ucunu tapmaq üçün bugün bizə verəcək nə isə var əlində. Elədir, cənab Polkovnik. Amma həm var, həm də yox desək daha doğru olar. Heç nəyin olmamasından nəyinsə olması daha yaxşıdır. Sən söylə. Banka vergilərdən hər dəfə yoxlama gələcəyi barədə əvvəlcədən Şəkərzadəyə xəbər edən adamı tapdıq. Elə həmin şöbənin müdir maviniymiş. Bir neçə il əvvəl Şəkərzadə ilə tanış olmuş və o vaxtdan müəyyən miqdarda pul əvəzində onun idarədəki casusuna çevrilmişdi. Bəs bu barədə başqa kimə demişdi? Elə həm də yox, ona görə dedim. O bu barədə, yəni rayondakı iki müəssisəyə yoxlama gələcəyi barədə əvvəlcədən yalnız Şəkərzadəyə bildirmişdi. Həmin gün yoxlama gələn rayondakı digər müəssisənin rəhbəri ilə onun əlaqəsi olmamışdı. İlyas biraz düşündü. Demək belə çıxır ki, Taxta Emalı müəssisəsi rəisi Niyaz Xurdiyevin də həmin gün onların müəssisəsinə audit yoxlaması gəlməsindən xəbəri yox idi. Yox, o bu barədə bilməmişdi. Niyaz bu barədə sizə yalan söyləməyib. Yaxşı, bəs o adam Şəkərzadəyə bu barədə necə məlumat vermişdi? Axı Şəkərzadənin telefonuna edilən zənglərin arasında heç bir vergi işçisinin nömrəsinə rast gəlinmədi. Hə, onu heç vaxt öz telefonu ilə zəng vurmamış. Bu cür xəbərləri çatdıranda və başqa işlər barədə danışanda şəhərdəki avtomat telefonlardan istifadə etmişdi. Demək, son bir ildə Şəkərzadənin telefonuna Bakıdakı avtomat telefonlardan iki dəfə o zəng vurmuşdu. Bəli, özü bu barədə etiraf etdi. Adam Şəkərzadə ilə bir neçə il bundan əvvəl bankda apardığı yoxlama zamanı tanış olmuş və isti münasibətləri də o zamandan yaranmışdı. Onda o hələ şöbə müdürünün müavini deyildi. Aşağı vəzifəli biri idi. O tək Şəkərzadəyə bankına gələcək yoxlamalar barədə əvvəlcədən xəbər etmir. Vəzifədə yüksələndən sonra müdürə bankında aparılan yoxlamalarda üzə çıxan bəzi çatışmamazlıqları çox az miqdarda cərimələr yazmaqla örtbastır edərək də köməkliklər çox etmişdi. Biz son illər həmin bankda aparılan təftiş sənədlərinin içində elə bu faktları görəndə və etiraf etməzsə vəziyyətinin daha ağır olacağını anlayandan sonra o məcbur qalıb hər şey boynuna aldı. Bəs rayondakı Niyaz Xurdiyevin taxta emalı sexində üzə çıxan çatışmamazlıqları necə? Onlar da həmişə şöbə rəisi mavini tərəfindən kiçik cərimələr tətbiq olunmaqla əvvəllər və son yoxlama vaxtı örtbastır olunub? Yox, bütün dövrlərdə və son dəfə də həmin müəssisədə aparılan yoxlamalar zamanı araya çıxan çatışmamazlıqlara görə tətbiq olunan cərimələr ən yüksəkdir. Onlara heç bir güzəşt edilməyib. Biz onun həmin müəssisə rəhbəri ilə heç bir əlaqədə olmadığına onun sözlərindən çox, elə bu faktlara görə inandıq. Yaxşı, bəs işlədiyiniz digər istiqamət üzrə vəziyyət necədir? Məmişovun cəza çəkdiyi həbsxanadan hələ bir xəbər yoxdur. Düzü, ən mühüm məlumatın oradan gələcəyini gözləyirəm. Məmişovun o bıçağı kimə verdiyini
və o bıçağın qulpuna həkk olunmuş tarixin mənası çox böyük önəm kəsb edir. Nə olur olsun, bu barədə mütləq öyrənmək lazımdır. O bu bıçağa kiminsə köməyi olmadan çölü ötürə bilməzdi. Elə bu səbəbdən o məlumatları əldə etmək üçün həbsxana rəhbərliyi ilə birgə iş aparırıq. Düzü həbsxana rəhbərliyi orada elə bir bıçağın hazırlanıb çölə ötürülməsinə görə, General Hüseynovun təqdimatı əsasında tabi olduqları nazirlik tərəfindən çox ciddi sürətdə cəzalandırılıb və güman edirəm ki, onlar indi həmin bıçağın çölə ötürülməsində vasitəçi olduğu ehtimal olunan həbsxana nəzarətçisini bizdən daha böyük həvəslə axtarırlar. Çünki həqiqətən məhbusun belə bir soyuq silahı, nəzarətçilərdən xəbərsiz çölə ötürməsi real görünmür. Əgər bıçağın çölə ötürülməsi üçün Məmişova kömək etmiş belə bir nəzarətçi olmuşdursa və həbsxana rəhbərliyi onu tapmazsa, vəziyyətləri daha pis ola, vəzifələri aşağı salına bilər. Dünən də ora şəxsən getdim və bu olanları həbsxana rəisi mənə özü danışdı. Hətta onu da dedi ki, bu işə, yəni həmin bıçağın çölə ötürülməsinə vasitəçi olması ehtimal olunan bir nəzarətçidən artıq şübhələnirlər. Onu bir neçə gün əvvəl məhbuslardan biri ilə bu tip işə görə sövdələşməsini biliblər. Və həmin nəzarətçi o vaxtı məhz həbsxanadakı Məmişovun cəza çəkdiyi sektorda xidmət edib. Əgər Məmişovun həmin bıçağı çölə ötürülməsinə imkanı da həmin nəzarətçi yaradıbsa, inanıram ki, gözlədiyiniz bu xəbər də çox yaxında olacaq, cənab polkovnik. Kaş ki, bu xəbər tez olaydı, Polad. Çalışın, onun dili tez açılsın. İlyas mavini ilə danışığı bitirib ayağa qalxaraq otaqda vargel etməyə başladı. Deyəsən, yoxlama barədə gələn bu yeni xəbər onu sevindirməkdən daha çox kədərləndirmişdi. Bu qədər vaxt və görülən bu qədər iş sayəsində qatillərin izinə düşə bilməməsi polkovniki hövsələdən çıxarmaq üzrə idi. O indi çox acıqlı idi və özündən zəhrimar yağırdı. Otaqda o baş bu başa gəzişərək düşünür və dodaqları altından özü ilə danışırdı. Nədənsə ona daim elə gəlmişdi ki, Niyazın da hadisədən əvvəl gələn audit yoxlamasından və dolayısıyla Şəkərzadənin həmin gün pullarını evə aparmasından xəbər olmuşdu. Lakin indi görünürdü ki, Niyaz bu barədə yalan deməyib. Şəkərzadədən fərqli olaraq onun telefonuna bilinməyən nömrələrdən heç bir zəng gəlməmişdi. Onun bu barədə həqiqətən xəbəri olmayıbmış. Lakin tutaq ki, gələn yoxlamadan hansısa başqa bir yolla xəbəri olub. Onda bəs Şəkərzadənin pullarını yoxlama vaxtı evinə apardığını hardan bilib? Kimdən öyrənib? Ümumiyyətlə, o Şəkərzadənin pullarını bankda və ya evində saxladığı haqda bilirdimi? Bu barədə hardan bilə bilərdi ki? Nə Suada, nə Validə, nə də o bankın başqa bir işçisi ilə adamın heç bir əlaqəsi üzə çıxmadı. Bu böyük pullardan xəbərdar olmayıb. Heç bu barədə ehtimal edərək də bu qədər hazırlıqla həyətə və evə girib iki nəfəri öldürmək sadəcə bir ağılsızlıq olardı. Həm də Niyaz hadisə baş verən gecə qonşu rayondakı əmsigildə olmuşdu. Əgər gecə maşını ilə və ya başqa maşınla poliyə gəlsəydi, yol polisi postundakı kameraların qeydlərindən bu bilinməli idi. Həmin gecə oradan keçən az sayda bütün maşınları və o maşınlarda olan sürücü və sərnişinləri müəyyən edib yoxlayıblar. Bir də ki, Niyazın müəssisəsi artıq ayaqda idi. Müəyyən qədər gəlirlər də vardı. Hər kəs başına iş gələndə əsəbi olub, kimisə təhdid edə bilər. Bu adi haldır. Bəs qədər pulu olan biri yenə pula görə bu boyda cinayəti törədə bilərdimi? Onda bəs kim? Pulların həmin gecə onun evində olacağını dəqiq kim bilirdi? Yox, yox. Suada və validəsiz bu iş olmazdı. Bu barədə Şəkərzadənin özündən başqa ən dəqiq yalnız onlar bilirdilər. Bəs onların dilini necə açım? Dəfələrlə dindirilsələr də, nə qədər hədə-qorxu gəlinsə də, bu işdə əlləri olduğunu etiraf etmədilər. Onları şübhəli şəxs qismində iki gün saxlasaq necə? Dilləri açılarım görəsən. Birdən İlyasın siması tam dəyişdi və özünü qınadı. Sən nə danışırsan? Birdən onlar günahsız olsalar necə? Sonra özümü bağışlaya bilərəmmi? Kişi olsalar dərd yarı. Bizim cəmiyyətdə bir qadının bir saatlıq da olsa həbs olunması bilirsənmi onun üçün? Onun yaxınları üçün nə deməkdir? Yox, bu çıxış yolu deyil. Davud, bəs sən o günü Bakıda olarkən, restoranda valide ilə şam edib hara getməyi planlaşdırırdınız? Kinoya? İnanmıram. Bu yaş üçün kinoteatrları gəzmək heç uyğun deyil. Bəs niyə son anda bu işinizdən vaz keçdiniz? Çox ayıq birisən, Davud. Son anda gözümüzün üstündə olduğunu hiss etdin. Bəs Şəkərzadənin həyətində kamera quraşdırılmasına niyə əngəl olmağa çalışırdın? İlyas biraz sakitləşib yerində əyləşdi və hər iki əli ilə masaya dirsəklənərək başını tutdu. Bu qədər dəlilin, bu qədər gördüklərim və eşitdiklərimin içində qatilləri aparacaq mütləq nəsə vardı.
Sadəcə mən bu cığıra işıq sala biləcək o kiçik işartını görə bilmirəm. Görə bilmirəm. İlyas düşüncələrə daldı və onlar tək-tək gəlib gözlərinin önündəki dar cığırdan keçməyə başladı. Əvvəl Davud ilə Validə gəldi. Sonra isə Zakir ilə Suada. Bir az sonra Sarban ilə Elton. Sonra Niyaz və onun ardınca Nigar. İndi də qeybdən peyda olmuş o qozbel qoca gəlib durdu gözlərinin önündə. Sonra da o qocanı restoranda dava salan çəpgöz oğlan əvəz etdi. Polkovnik nə qədər bu vəziyyətdə qaldığını hiss etmədi. İndi yorğunluqdan ağırlaşmış göz qapaqları qeyri-iradi örtülmüş və o dərin düşüncələrdə, indiyə də üzdə olan dəlil və materialların, bu müəmma dolu insanların əmələ gətirdiyi hörümçək torunun içində itib batmış o kələfin ucunu axtarırdı. Lakin hələ ki, o ipin ucu görünmürdü ki, görünmürdü. Bu an gələn telefon zəngi onu getdiyi yerlərdən geri qaytardı və o ağır-ağır dikələrək telefonun dəstəyini qaldırdı. Bu növbəçi ilə birbaşa əlavə telefon idi. Eşidirəm. Cənab polkovnik, sizin yanınıza gəlmək istəyən var. Kimdir? Nigardır. Sizə sözü olduğunu bildirir. İlyas digər əli ilə yorğun gözlərini ovub bir az geç cavab verdi. Nədənsə ilk olaraq onunla görüşmək istəmədi. Bu günlər ərzində Nigar barəsində təsdiqini tam olaraq tapmayan bəzi əlavə məlumatlar əldə etmiş və bu görüş üçün hələ tez olduğunu düşünürdü. Amma onun yeni bir xəbərlə gəldiyini anlayıb geri çevirmək və ya müstəntiqlərdən birinə yönəltməyi də uyğun bilmədi. Onsuz da bu günlərdə onu özü çağırıb söhbət edəcəkdi. Qoy gəlsin. Nigar otağa daxil olanda İlyasın diqqətini ilk olaraq onun gözündəki böyüdücü eynək çəkdi. Bu eynək onun gözəl simasına çox yaraşsa da, ilk dəfə polkovniklə görüşəndə onun gözündə eynək olmamışdı. Uzun qara donu və üzünə heç bir kosmetik boyalardan çəkməməsi isə hələ də onun yas içində olmasından xəbər verirdi. Nigar göstərilən yerdə oturaraq İlyasa daha yaxın məsafədə oldu və polkovnik ani olaraq diqqət edib Nigarın alnındakı sağ tərəfdə olan kiçik çapıq izini görə bildi. O parıldayan üzü isə hələ də Nigarın barmağında idi. Görünür, nə intiqam hissi onu tərk etməmiş, nə də ki, bu qız Əşrəfin yoxluğu ilə hələ də barışa bilmirdi. İlyas nəzərlərini Nigarın eynəyinin altından intiqam qığılcımları ilə yanaşı, həm də dərin ağıl saçan gözlərində saxladı. Xoş gördü Nigar, xeyirdir mi? Xoş gördü cənab polkovnik, sizə bir xəbərim var. Lakin öncə bir sualım olacaq. İlyas kresloya sökəndi və gülümsəməyə çalışdı. Demək söyləyəcəyin xəbər mənim cavabından asılı olacaq. Buyur, ver sualını. Nigar eynəyini düzəltdi. Dünən eşitdim ki, Əşrəfi balta ilə öldürən o alçaqlar Şəkərzadəni xəncərlə öldürüblər. Elədir? Kimdən eşitdin? O vaxtdan bütün rayon bu haqda danışır. Hər gün hərəsi yeni bir söz deyir. Bilirəm ki, dolaşan şayələrin içində düz olmayan da çoxdur. Odur ki, bu sualın cavabını birbaş sizdən öyrənmək istədim. İlyas bu qızın dilinin altında Şəkərzadənin öldürüldüyü silahla bağlı məlumatın olduğunu anladı və odur ki, onun sualını cavabsız qoymadı. Eşitdiyim məlumat doğru olmasa da, həqiqətə yaxındır. Müdiri xəncərlə deyil, elə xəncərə oxşar əldə düzəltmə bir bıçaqla öldürüblər. Bəs o bıçağın tiyəsi əyri idi mi? Hə, əyri tiyəli bir bıçaq idi. Belə bir bıçağı hardasa görmüşdün? Bilmirəm, o bıçaqdı yoxsa yox. Lakin mən birində bu cür bir bıçaq görmüşdüm. Kimdə? Sarban və ya Eltonda olmasın? Nigar dodaqlarını büzüb kənara baxdı. Mənə inanmayacağınızı düşünmüşdüm. Odur ki, gəlmək istəmirdim. Amma yenə də sizə söyləməyə lazım bildim. Əşrəfin qatillərini ələ keçirmək üçün hara qədər bacarsam, ora qədər də gedəcəm. O alçaqların əlini qolunu sallayaraq, indiyə də azadlıqda qalması, indi məni Əşrəfin ölümündən daha çox yandırmağa başlayıb. Lakin siz də mənə inanmırsınız. İlyas onu sakitləşdirdi. Söhbət sənə inanıb inanmamaqdan getmir, Nigar. Bilirəm, tək nişanlı deyil. Həyatda sənə arxa dayaq olmuş Əşrəfin qatillərini yalnız Sarban və Elton olaraq görürsən. Etiraf etməsələr də, bəlkə onların həqiqətən o vaxt Şəkərzadənin evini yarmaq kimi bir planları olmuş və bu işə Əşrəfi də qatmaq istəmişdilər. Amma bu fakt tam olaraq bu hadisənin də onlar tərəfindən törədilməsini sübut etmir. Bunu sənə demişdim. Bilirsən, ətrafda baş verən başqa heç bir şey görmədən, insan bu həyatda inanmaq istədiyi nəyəsə çox böyük həvəslə inanır. Bunları sənə ona görə deyirəm ki, verəcəyin xəbəri bir də düşünəsən. İndi arasında oturduğum bu divarlar şayi gəzən başqa otaqlara bənzəməz. Burada insan taleyi, onların yaxınlarının və sevdiklərinin taleyi həll olunur. Odur ki, verəcəyin bu xəbərə tam olaraq əmin deyilsənsə və bu xəbərdə reallıqdan çox
sənin fantaziyaların yer tutursa, onda yaxşısı budur, bu haqda biraz daha düşün. Və sonra gördüklərini heç bir şey əlavə etmədən de. Səni əlbəttə ki, dinləyəcəm. Nigar bu sözlərdən sonra çox düşünmədi. Görünür, o bıçaq barəsində gətirdiyi xəbərə tam əmin idi. Tiyəsini öz gözlərimlə görmüşdüm. Nə zaman? Ətraflı danış. Elə keçən ilin bu vaxtları olar. Gününü dəqiq xatırlamasam da, sentyabrın ayının axırları idi. Əşrəf ilə bir neçə ay idi ki, tanış olmuş və həmin günü çayın sahilinə gəzməyə getmişdik. Biz həmin gün sahildəki daşların üzərində oturub balıq tuturduq. Elə bu vaxt bir xeyli kənarda qalmış yol tərəfdən maşın səsi gəldi. Bir neçə dəqiqə sonra isə Sarban və daha bir neçə dostu kolluqların içindən çıxıb biz tərəfə gəlməyə başladılar. Maşın yolu orada bitdiyindən onlar meşəyə tərəf indi piyada gedirdilər. Bir neçəsinin çiynində çöl çantası vardı. Onlar bizə yaxınlaşanda isə Sarbanın əlində o bıçağı, daha doğrusu həmin bıçağın əyri və gün işığında par-par yanan tiyəsini gördüm. O həmin bıçaqla digər əlində tutduğu nazik bir budaq parçasını yonurdu. Bıçağın qəbzəsi onun əlinin içində olduğundan bıçağın o hissəsini görə bilməmişdim. Məncə bunu həmin gün Sarbanla olmuş dostlar da təsdiq edərlər. Elton da onlarla idi. Yox, həmin gün bildiyim qədər Elton işdə idi. Onlar hara gedirdilər? Bu haqda Əşrəfə dedilərmi? Hə, bizə çatanda ayaq saxlayıb Əşrəflə görüşdülər. Mən biraz kənara çəkilib üzü çaya dursam da onların danışığını eşidirdim. Dediklərinə görə yaxınlıqdakı meşənin içində olan buz bulağın yanında piknik etmək üçün gedirdilər. Buz bulaq? Hə, buz bulaq dedilər. Əşrəf məni də sonralar bir dəfə ora apardı. Orada mənim üçün kabab çəkdi. O bulaq meşənin içindəki talada, çox gözəl bir yerdə yerləşir. Rayonun gəncləri istirahat etmək üçün ora tez-tez gedirlər. Sarbanla gedən o dostları arasında çəpgöz biri var idi. Nigar fikrə getdi. Əşrəf onlarla görüşəndə mən daşın üstündən durub kənara çəkilmiş və onların üzünə baxmadım. Həmin vaxt diqqətimi yalnız Sarbanın əlindəki bıçağın gün işığında alışıb yanan vahiməli əyri tiyəsi çəkmişdi. O tiyəni indi görsən xatırlayarsan, bilmirəm, bəlkə də. İlyas telefonu qaldırıb, müstəndik Əzimova Şəkərzadə qətlə yetirilmiş bıçağın gətirilməsi üçün tapşırıq verdi. Nigar bir neçə dəqiqə həmin bıçağı əlində tutub əyri tiyəsinə baxsa da, dəqiqliklə bir söz söyləmədi. Ölçülərinə dək dəqiq xatırlaya bilmərəm, lakin tiyəsi çox oxşayır. O da bu cür əyri tiyəli qorxunç ov bıçağı idi məncə. İlyas Nigarın əlindəki bıçağa daha çox baxması üçün şərait yaradıb, növbəti sualını biraz gec verdi. Qəbzəsinə də bax, Nigar. Əlindəki o bıçağa daha diqqətlə bax. Bu bıçaq sənə tanış gəlmir ki, bəlkə onu nə vaxtsa başqa bir yerdə və başqa birinin əlində də görmüsən. Nigar təəccüblə əlindəki bıçağa yenidən və daha diqqətlə baxmağa başladı. Bıçağın qəbzəsi üstündəki naxışlar çox xoşuna gəlsə də, bıçaq ona tanış gəlmədi. O nəzərlərini bıçaqdan çəkməyə cavab verdi. Yox, əvvəllər başqa birində bu bıçağı heç görmədim. Niyə soruşursunuz ki? Mən bu bıçağı daha başqa bir yerdə görə bilərdim. Düşünürəm, görə bilərdim. Məsələn, həbsxanda cəza çəkən keçmiş sevgilin Əhəd Məmişovda. Əhədin adını eşitcək Nigarın siması tamam dəyişdi. Gözləri qəzəblə doldu və o bıçağı masanın üzərinə qoydu. O alçağın bura nə aidiyyəti var? Mən onun sevgilisi olmamışam. Məni köləsinə çevirmişdi o vəhşi. Sadəcə dostu kimi görünərək onu həyatımdan silmək üçün məqam axtarırdım. Bizim aramızda dostluqdan başqa heç nə olmayıb. İlyas təmkinini pozmadı. Bu haqda yaralarını təzələmək üçün soruşmadım. Sakit ol. Biz bunları bilirik. Onunla dostluq tarixçəndə, həbsxanada onu bir neçə dəfə ziyarət etməndən də, Əşrəfin səni o adamın köləliyindən qurtarmasından da xəbərimiz var. Sən sadəcə verdiyim suala cavab ver. Bu bıçağı onda görmüşdün yoxsa yox? Bizim üçün bu suala aydınlıq gətirmək çox önəmlidir. Nigar nəzərlərini yenə bıçağa yönəltdi və birdən gözü indi masanın üstündə arxa tərəfi ona sarı durmuş bıçağın qəbzəsində yazılan tarixə sataşdı və o bir anda yenə bıçağı götürüb gözlərinə yaxınlaşdırdı. Bu bıçağı onda heç görmədim. Amma burada həkk olunan tarix deyəsən onunla bağlıdır. O tarix nəyi bildirir? Bunun mənasını bilirsən? 21-12 ay 2016-cı il. Bu tarixdən bir dəfə mənə bəhs etmişdi. Dediyinə görə 2016-cı ildə o bir dostu ilə meşəyə ova getmiş və həmin vaxt dar yolda dostundan irəldə gedən Əhəd qar uçqununa tuş gələrək üstündə getdikləri alçaq qayanın dibinə yuvarlanır. Dostu isə bütün təhlükələri göz altına alaraq onu oradan çıxarıb ölümdən qurtarmışdı. Odur ki, həmin günü özünün bu dünyaya yenidən gəldiyi gün hesab edərdi. Bəs o dostu kim olmuşdu? O mənə bu haqda söyləyəndə adını demədi. Sadəcə dostum dedi.
Mən isə o adamın adını soruşmadım. Soruşmağım heç yaxşı da çıxmazdı. Amma anladığım qədər həmin gün ova qanunsuz olaraq dövlət qoruğuna getdiklərindən bu hadisə barədə heç kimə deməmişdilər. Nigar əlindəki bıçağa bir də diqqətlə baxıb, onun gözəl bir əl işi olduğunu və Əhədin bu bıçağı həbsxanada düzəltdiyini təxmin edib, İlyasın bu haqda nə üçün soruşmasını anladı və davam etdi. Düzdür, o vəhşi biri idi, lakin yaxşı əl qabiliyyəti vardı. Əgər həqiqətən bu bıçağı Əsəd həbsxanda olarkən düzəltdisə və bu tarixi ona həkk etdisə, çox güman, elə bu bıçağı onu həmin gün ölümdən qurtaran dostu üçün düzəldib və ona hədiyyə etmişdi. Məncə siz də indi elə düşünürsünüz. Elədir. İndi ağla gələn yeganə məntiqli fikir budur. Siz bunu deməklə bizə çox kömək etdiniz. Nigar acı-acı gülümsədi. Bəlkə də həmin dostu elə Sarbanın özü olmuşdu. İlyas Nigara baxıb müstəntiqə eyham vurdu. Biz dərhal bunu aydınlıq gətirərik Nigar xanım. İndi Sarbanı bura çağırar və ondan həm bu haqda, həm də o əyri tiyəli bıçaqla buz bulağa getdiyi gün barədə soruşarıq. Əzimov tapşırığı anlayıb bıçağı götürərək otaqdan çıxandan sonra araya kiçik bir sakitlik çökdü. İlyas söhbətlərinə yenə biraz ara verib sonra davam etdi. O vəhşi təbiətli Əhəd sənə görəmi intihar etdi? Bilmirəm, heç bilmək də istəmirəm. Amma Əşrəfdən icazə alıb onunla son dəfə görüşə gedərkən mənə bütün çətirdiklərini burnundan gətirdim. Ürəyimdə nə yığılmışdısa hamısını üzünə dedim. Həmin vaxt o qarşısında daha qorxaq və kimsəsiz bir qız olmadığını görüb hər dəqiqə 1000 dəfə ölüb dirilirdi. Ölümündən əvvəl sizə yazdığı bir məktubu filan oldu mu? Yox, olmadı. Yaxşı, bu mövzunu hələlik bağlayaq. Mən bura gələn ilk günün səhərsi görüşümüzü xatırlayırsan yəqin. Əlbəttə xatırlayıram. O günü sən eynəkdə deyildin. Bu keçən qısa vaxt ərzində gözlərinlə bağlı bir xəstəlik mi ortaya çıxdı? Nigar gülümsədi. Yox, cənab polkovnik. Mən uzağı pis görməyə bir neçə il bundan əvvəl başladım. Həkimlər eynək yazıb əməliyyat lazım olduğunu bildirdilər. Mən isə bu göz əməliyyatından çox qorxurdum. Elə o vaxtdan bu eynəkdə oluram. Sizin yanınıza gəldiyim o gündən qabaqca axşam isə eynəyimi əlimdən salmış və qulplarından biri qırılmışdı. Həmin gün onu təmir etdirməyə vermişdim. Amma Əşrəfə söz verib, yanımda durarsa əməliyyata mütləq gələcəyimi bildirmişdim. Nigarın gözləri doldu və o zorla da olsa davam etdi. İndi daha nəyimə lazımdı bu gözlər? Onlar istər görsün, istərsə də görməsin. Mənim ruhum daha kör qaldı. Səni anlayıram, amma neyləmək olar? Bu həyat fanidir və bu cür faciəli hadisələrlə doludur. Əşrəfin qatillərinin tapılmasını istəyirsənsə, ayaqda durub bizə kömək etməlisən. Nigarın səs tonunda özünə inam hissləri az da olsa artdı. Mən elə onun üçün gəldim. Əlimdən başqa nə gələ bilər? Barmağındakı parıldayan o üzüyü sənə Əşrəf alıb, elədir? Bəli, elədir. Bu üzüyü mənə o aldı. Amma nişan üzüyünə bənzəmir. Deyəsən sonradan alıb. Nigar əlini azca qaldırıb barmağındakı üzüyə baxdı. Hə, orasını da düz tapdınız. Bu bizim nişan üzüyümüz deyil. Bunu mənə təxminən ay yarım bundan əvvəl aldı. Üstünə də adımı həkk etdirib. Bəs nə zaman evlənəcəkdiniz? Az qalmışdı. Əşrəf bu yaxında ev alıb təmirini bitirəndən sonra toy olmalı idi. Amma mən barənizdə başqa xəbərlər də eşitmişdim. Deyirlər, son vaxtlar Əşrəf ilə aranızdakı münasibətlər bir xeyli sərinləmişdi. Hətta bir neçə vaxt küslü qaldığınızı da dedilər. Buna səbəb nə idi? Nigar bayaqdan ilk dəfə az da olsa həyəcanlandı və eynəyini düzəltdi. Əlini eynəyə apararkən çeçələ barmağının titrəməsi İyasın gözündən qaçmadı. Görürsünüz, insanların gözündən heç nə yayınmır. Sevirlər başqaları haqda boş-boş danışmağı. Hə, son günlər mənim geyinmə görə aramızda bir-iki dəfə mübahisə baş vermiş və o məni çox acılamışdı. Çox müasir geyinməyimin əleyhinə idi. Əvvəllər belə olmasa da, son vaxtlar qısqanclığı bir xeyli artmışdı. Kim bilir, bəlkə də paxıllığımızı çəkən biriləri onun başını doldurmağa başlamışdılar. Bir müddət küslü də qaldıq, amma sonra barışmışdıq. İlyas birdən-birə mövzunu yenə dəyişdi. Sən son aylarda heç qonşu rayonlarda oldun mu? Tovuzda və ya Qazaxda qohum əqrəbadan, dost tanışdan kimsə yaşamır ki? Əlbəttə yaşayır. Bibimgil Tovuzda olurlar. Onlara çox gedib gəlirdim. Necə bəyəm? İlyas gülümsədi. Deyirəm axı. Demək, keçən ayın əvvəllərində Tovuzdakı təsərrüfat mağazasından aldığın əşyaları Bibimgil üçün almışdın. Nigar deyəsən çaşıb qaldı və gözlərini oynadaraq bir xeyli düşündü. Hə, bibimin əri çoxdan rəhmətə gedib. O günü onlara gedəndə bibim həyətdəki damda təmir işləri aparacağını dedi və mənə həmin mağazadan bəzi təsərrüfat mallarını almağı xahiş etdi. Bəs 10 metr kəndir bibimin nəyinə lazım idi? Təmir işlərində ondan da istifadə edəcəkdi?
Nigeriya Nigeriya cavab verdi. Hə, həmin vaxt kəndir də almışdım. Lakin o kəndiri bibim üçün deyil. Özümə lazım idi deyə aldım. 10 metr kəndir nəyinə lazım idi? Biz də həyət evində yaşayırıq. Həyətimizdəki ağacdan aslı bir yerləncəyim var. Anam lap çoxdan. Hələ mən uşaq olanda təxminən 10-15 il əvvəl onu mənim üçün düzəldib. İndi də o yerləncəyədə yerlənməyi çox sevirəm. Həmin yerləncəyin bir ucları oturacağa və digər ucları ağaca bağlanmış, kəndirləri çoxdan köhnəlmiş və bəzi yerlərdən qırılmışdı. O qırılan yerləri yenidən bağlamış və bu kəndirləri bir gün dəyişəcəyimi planlamışdım. Həmin gün mağazada bibimə təsərrüfat əşyaları alanda orada satılan kəndir topasını görüb həmin yerləncəyi yadıma düşdü və onun kəndirlərini yeniləmək üçün 10 metr kəndir də aldım. Yeniləncəyinin kəndirlərini dəyişdimmi? Yox, dəyişmədim. O kəndir yadımdan çıxıb deyəsən bibimgildə qaldı. Ya da onu mağazadan qayıtdığım taksinin yük yerində unutdum. 10-15 gün sonra isə bu hadisə baş verdi. Ondan sonra o yeniləncək barədə heç düşünmədim. Mağazaya taksi ilə getmişdin? Gedəndə avtobusla getmişdim. Gələndə isə yüküm çox olduğundan taksi ilə qayıtdım. Əgər səhv etmirəmsə, yaşıl rəngli köhnə bir Jiguli maşını idi. İlyas bu barədə yenə nəsə soruşmaq istəsə də fikrindən daşındı. Olsun. İnanıram ki, mənə yalan söyləmirsən. Əşrəf öldürülən gün son dəfə səninlə danışıb və bu olub saat 00:20-də. Elədir, həmin gecə bir xeyli danışmışdıq. Nədən danışmışdınız? O həmin vaxt bu hadisə ilə bağlı ola biləcək sənə şübhəli və ya maraqlı gələn nə isə demədi ki? Elə oradan buradan, gələcək planlarımızdan danışdıq. Onun keyfi həmişək kimi yerində idi. Mənə elə gəlir ki, həmin vaxt bu hadisə ilə bağlı ola biləcək heç nə söyləmədi. Həmin gecə onun üçün bir şeylər gətirməyini xahiş etmədi ki, məsələn, yadından çıxardığı nəsə, ya da oxumaq üçün bir kitab və ya isti yemək kimi bir şeylər. Yox, o nə həmin gecə, nə də ki, bir başqa vaxt məndən bu kimi bir xahiş etməmişdi. Əşrəf işindən razı idi mi? Sənə nə vaxtsa işi ilə bağlı, qoruduğu o ev və sakinləri ilə bağlı hər hansı bir narazıçılığını bildirməmişdi ki, nədənsə şikayətlənməmişdi ki, belə şeylər həyatda tez-tez olur. İnsan içindəki incilikləri bir yaxınına danışmaqla sanki onlardan qurtulmaq istəyir. Əvvəllər işindən heç şikayət etməzdi, lakin son aylar deyirdi ki, buraxacam bu mühafizəçi işini. Kimdənsə konkret bir şikayəti yox idi, lakin hər iki gündən bir səhərə qədər yuxusuz qalmağın artıq ona pis təsir etdiyini, onu həddindən çox yorduğunu deyirdi. İlyas bu qızdan yenə nəsə soruşmaq istəsə də, nəsə fikrindən vazgeçdi. Hələ vaxtı deyil, deyə düşündü. Yaxşı Nigar xanım, yeni dedikləriniz barədə kapitan Bayramlıya ifadə verib hələlik gedə bilərsiniz. Lazım olsanız biz sizi çağırarıq. Ondan da arxayın olun ki, biz onların qatillərini və bu qatillərlə əlbir olmuş vicdansızları hər yerdə axtarır və onları mütləq tapacaq. Nigar çıxandan sonra İlyas bir müddət yenə düşündü. Sonra kiçik dəftərçəsini açıb orada apardığı qeydlərə bir də baxdı. Ora əlavə daha bir qeyd etdi. Və yenə də onu ilk gündən düşündürən o suala qayıtdı. Axı, nə üçün? Axı, nəyə görə? Elə bu an onun mobil telefonu zəng çaldı və ekranda yenə bir neçə saat öncə zəng vurmuş müavininin adı göründü. Deyəsən, bu zəng həbsxanadan gözlədiyi xəbər barədə olmalı idi. O müavini ilə danışığı bitirib gülümsədi və telefonu əlində sıxaraq nəzərlərini qarşı divarda asılan rəsm tablosuna tikdi. Bu, aydın və günəşli havada çəkilmiş, gözəl bir təbiət mənzərəsinin şəkli idi. İlyas günlərdir ki, otaqda işləməsinə baxmayaraq, bu şəkildəki əsrarəngiz gözəlliyi yalnız indi görməyə başladı. Ona elə gəlirdi ki, neçə vaxtı gözlərinin önünü bağlamış sis duman indi yavaş-yavaş çəkilməyə başlayır. O dəftərçəsini və qələmini pencəyinin iç cibinə qoyub, yerindən qalxandı isə qapı döyüldü və kapitan Əzimov icazə alıb içəri daxil oldu. Əsəbindən onun yanaqları qıpqırmızı qızarmışdı. Polkovnik bunu dərhal hiss etdi. Yenə nə oldu, Əzimov? Görürəm, sən sarbanı hövsələdən çıxarmaqdan, yenə o səni özündən çıxarıb. Əzimov əlindəki bıçağın qəbzəsini özündən asılı olmayaraq möhkəm sıxmışdı. Bu adam bizim bütün sürprizlərimizə hazırdır, cənab polkovnik. Nigarın dediyi vaxt buz bulağa getdiklərini və onların yanından keçərkən əlində həqiqətən bir bıçaq olduğunu etiraf edir. Lakin onun bu bıçaq olmadığını, başqa əyri tiyəli ov bıçağı olduğunu və onu əhəddən almadığını bildirir. Bəs 4 il əvvəl dekabr ayının 21-də əhədi qar uçqunun altından qurtarması barədə nə deyir? Onu etiraf etdi. Həqiqətən elə bir hadisə olubmuş.
Və Əhədi ölümdən qurtaran dostu elə Sarbanın özü imiş. Həmin gün ova ikisi gediblərmiş. Dindirmə otağındadır? Bəli. İlyas daha heç nə soruşmayıb yerindən qalxaraq qapını açıb dəhlizə çıxdı və yeyin addımlarla dindirmə otağına sarı getdi. Əzimov da onun arxasıca çıxdı. Prokuror Sultanov da bu an otağından çıxıb dəhlizə gedən polkovniklə rastlaşdı və onun üzündəki qəzəbi görüb çox önəmli gəlişmələr olduğunu anlayaraq o da onlarla birlikdə getdi. Polkovnik otağa daxil olanda Sarbanın keyfini yerində gördü. Keçmiş xüsusi təyinatlı oğlan İçəri girən səliqə ilə geyinmiş zabitəli adamı ilk dəfə görsə də, günlərdir onun məharətləri barəsində çoxlu söz-söhbət dolaşan, istintaqa rəhbərlik üçün Bakıdan gəlmiş polkovnik olduğunu dərhal anladı və asta-asta ayağa qalxdı. İlyas Əzimovun əlindən bıçağı alıb yaxınlaşaraq onunla üz-üzə qaldı və düz gözlərinin içinə baxdı. Bu bıçağı Əhəd sənə nə vaxt hədiyyə etdi? Sarban iki dəfə ard-arda udqundu. O bu bıçağı mənə verməyib. İlk dəfə İlyasın səsini daha da qaldırdı. Son dəfə soruşuram. Əhəd bu bıçağı sənə nə vaxt verdi? Sarbanın yanağındakı əzələsi bu an səyirdi. Amma o hələ israrlı görünürdü. Dedim ki, Əhəd mənə bu bıçağı verməyib. Əhədin vermədiyini bilirəm. Bu bıçağı Əhəd hədiyyə etsə də, bunu sənə Çavuş Qulamov verib. Bu soyad sənə tanış gəlir. Həbsxanada Əhəd cəza çəkən sektorda, Rüstaqlar üzərində nəzarətçi vəzifəsində xidmət edən Qulamovu deyirəm. Əhədin bu hədiyyəsini sənə 300 manat əvəzində ötürən Qulamovu. Artıq o hər şeyi etiraf edib Sarban. Sarban gözlərini İlyasdan çəkib, dərindən nəfəs alaraq stula oturdu və əhvalı bir anda dəyişdi. İndi onun səsi çox astadan gəlir. Lakin o, etiraf etmək əvəzinə sual verdi. Şəkərzadəni bu bıçaqla öldürüblər. İlyas da səs tonunu biraz aşağı salıb sərt-sərt ona baxdı və ironiya ilə cavab verdi. Bilmirəm, sən bilərsən. Onu bu bıçaqla öldürdün. Onu mən öldürmədim. Elton öldürdü. Yox, onları biz öldürmədik. Lakin bu bıçağı həqiqətən Əhəd mənə hədiyyə etmişdi. Və o günü piknikə gedərkən əlimdə olan da bu bıçaq idi. Bəs sizin işiniz deyilsə, bu bıçaq qatilin əlinə necə keçib? Mən onu Əşrəfə satmışdım. Necə? Əşrəfə satmışdın. Ona 500 manat borcum var idi. Elton da onu borclu idi. Əvvəllər istəməsə də, son günlər hər kimizdən borcunu tələb etməyə başlamışdı. Bu bıçağı əvvəllər məndə bir-iki dəfə görmüşdü və çox xoşuna gəlmişdi. Məndə pulum olmadığından borc əvəzi ona bu bıçağı təklif etdim və biz razılaşdıq. Bıçağı ona nə vaxt verdin? Hadisə baş verən günü. Avqust ayının 20-sində. Həmin gün səhər saat 10-da növbəni Əşrəfə mən təhvil verdim. Bıçağı da ona vermək üçün dünənki gün növbəyə özümlə gətirmişdim. Növbə ilə birlikdə bıçağı da ona verdim və biz ödəşdik. Amma bilirəm, indi nə siz mənə inanacaqsınız, nə də Əşrəf dirilib bunu təsdiq edəcək. Hadisə baş verəndən sonra Əşrəfin baltı ilə, Şəkərzadənin isə xəncərə oxşar bir bıçaqla öldürülməsi barədə hər kəs danışırdı. Mən də qorxurdum ki, birdən həmin bıçaq olar və ona görə Əhəddən belə bir hədiyyə aldığımı sizə deməmişdim. Qorxduğum da başıma gəldi. Sarban daha yazıq görkəm alıb başını azca qaldırdı və masaya sancılmış bıçağa baxaraq pıçıldadı. İndi məni bu vəziyyətdən kim çıxaracaq? Prokuror və kapitan Əzimov bir-birinə baxdılar. Onların heç biri bayaqdan özünü çox soyuqqanlı aparan, müstəntiqə meydan oxuyan. Amma indi yağışda islanan bir pişiyə dönmüş bu adamın roldan rola girməsinə heç inanmırdılar. İlyas da onlarla eyni fikirdə idi. Lakin indi nə edəcəyini düşünür. Əsəbdən dişlərini qıcıyıb, əli ilə çənəsini ovuşdururdu. O bu vəziyyətdə daha biraz qalıb prokuror və müstəntiqə sarı döndü. Bunu və Eltonu şübhəli şəxs qismində saxlayın. Yaşadıqları evlər və onlarla bağlı güman gələn başqa hər yerdə axtarış təşkil olunsun.